Salam əziz həmvətənlər, hər vaxtınız xeyir olsun. Canlı verilişimiz efirdədir. Bakı studiyosundan biz kimik? Verilişi Sayın Profesör Doktor Firidun bəy Ağasoğlu və onun qonağı yenə də Sayın Abbas bəy Abdullah. Ümumi problemlər haqqında bugün söhbət olacaq. Amma mən sözü Bakı studiyosuna vermədən öncə bəzi bilgiləri xidmətinizə çatdırmaq istərdim. Bilirsiniz ki, televizyonun əsas, yəni auditoriyası, baxıcıları Yutulsat-dan idi. Bizə çoxlu məktublar gəlir ki, biz Yutulsat-dan sizi seyr edə bilmirik. Təəssüflə biz bildirmək istərdik ki, Yutulsat-dan Günas TV-ni xaric elədilər və onun səbəbləri təbii ki, bəllidir. Hal-hazırda yəni verilişimiz Telestar 12 ilə yayınlanır. Yəni Telestar 12-dən həmvətənlərimiz hər zaman, həmişə baxa bilərlər. Telestar 12-yə də parazitlər buraxılır, amma bunlar lokal, yəni parazitdir. Yəni bunlar mərkəzi kör eləyə bilmirlər. Sadəcə onlar eləyə bilərlər. Məsəl üçün, Təbrizdə bir məntəqəni parazit vura bilərlər, başqalarını eləyənməzlər. Yəni bunlar yalnız bir zaviyədən bu parazitləri buraxmaq imkanları var. Bu lokal parazitlər yəni bundan ibarət. Və Yutulsat isə bilirsiniz təkcə Günas TV yox, oradan Amerikanın səsi, Voice of America, BBC və s. Yəni bəzi güclü və aparıcı televizyonlar, məruf və məşhur televizyonlar da oradan yayınlanırdı. Təəssüflər olsun ki, yəni Yutulsatın onların rəsmləri Sayın Obalı bəyə, Günas TV-nin rəhbərinə bəyan ediblər ki, biz tədqiqat apardıq və gördük ki, İran yalnız sizin televizyon üçün, yəni Günas TV-ni önləmək üçün bu qədər yəni, çaba göstərir və parazitlər buraxır. Nəticədə bütün nə qədər bizim şirkətdə, yəni Yutulsatla yayınlanan televizyon var, hamısı kör olur. Yəni, baxıcılarını itirirlər, beləliklə də iqtisadi baxımından da təbii ki, bunlar ən rahat yolu seçirlər. Yəni, bir var, bir 50-60 televizyonu çıxardılar, bir var bir televizyonu oradan xaric eləyələr. Və bir Günas TV-yə görə İran, yəni bu qədər xərc qoyub, mərkəzdən, yəni paraziti vurmaq üçün kör eləyir deyə, ona görə oradan yayınlanan bütün televizyonların hamısı öz yəni tamaşaçılarını itirirdi. O baxımdan yəni onları seyr etmək mümkün deyildi. Ona görə bunlar belə bir qərar veriblər ki, Günas TV-ni xaric etsinlər, yəni Yutulsat-dan çıxarsınlar. Təəssüflə bu xəbər belədir, Sayın Obalı bəy. Dünənləri bunu mənə dedi və mən bugünləri sizin diqqətinizə çatdıracağım. Hal-hazırda Obalı bəy başqa bir şirkətlə, yəni axtarışındadır. Ayrı-ayrı bir şirkətlər vasitəsilə ki, eləyə bilsin ki, bunu bərpa etsin. Yəni ən azı ayrı bir daha populyar, yəni satellite-in biri ilə Günas TV yenidən Güney Azərbaycanda yayınlansın. Bu arada biz kifayət qədər sanıram ki, çalışdıq. Telestar 12-ni biz təbliğ edək. O zaman ki, yəni Yutulsatdaydıq, o zaman da biz elan edirdik ki, əgər əhyanən buradan kəsilsə, siz Telestar 12 ilə baxın. Bu adamlar ki, baxırlar, onlardan bizim xahişimiz odur ki, digər dostlarına, tanışlarına frekansı ola bilsin bilməyənlər var. Telestar 12-nin frekansını versin. Hansı, yəni LMB-dən istifadə olunacaq onları desinlər ki, bu vasitə ilə də digər yəni soydaşlarımızın cəlb edək ki, gəlsinlər Telestar 12-dən verilişi seyr etsinlər. Çünki Yutulsat-dan kəsiləndə bunlar elə bilirlər ki, ümumilikdə Günas TV artıq fəaliyyətini dayandırdı. Daha da Günas TV yoxdur. Yəni bu təbliğatı həməşə də düşmən aparır. Halbuki Türksat-dan da yəni var idi, oradan da çıxardılar, Hatbırt'dan, yəni xaric elədilər. Onda da hər kəs elə bilirdi ki, Günas TV ümumiyyətlə kəsildi, daha bu fəaliyyətini göstərmir. Amma sadəcə satellite-dan, yəni o page vasitəsi ilə ki, yayılır, o şirkətlərdir, yəni öz mənafiyələrinə görə təbii ki, kapitalist ölkələrdir. Avropalılar üçün, Amerikalılar üçün, Kanadalılar üçün bunlara nə dəxli var, məsələn, Güney Azərbaycanda Urum gölü quruyur və yaxud Güney Azərbaycanın bir televizyonu var, bu millətə xidmət edir. Bunların xidməti puldur. Pullarını ver, paralarını ver. Şirkətlərdir. Yəni, nə iş görürsən gör. Və mənafeyləri xətərə düşəndə
Onlar təbii ki, axtarırlar və hansı televizyon bunların mənafeyini xətərə salır, onu oradan çıxardırlar. Yəni bu, təbii ki, normal bir haldır. Siyasi məsələ olmadığına görə, açıq, yəni demokratik bir ölkələrdir, kapitalist ölkələrdir, pul qazanırlar, onlar para qazanırlar. Biz də öz işimizi təbii ki, görürük. Yəni pul verib, para verib öz işimizi görürük. O baxımdan Sayın Obalı bəy hal-hazırda bu məsələ ilə məşğuldur. Ümid edirik ki, tezliklə biz eləyə bilək, daha yəni millət içində geniş yayılmış şirkətlərin biri ilə müqavilə bağlayıb və yenidən ayrı bir, yəni şirkətlə Telestar 12 ilə bərabər indi ya Yutulsat ya Hotbird hər halda hansı münasib olacaqsa o vasitə ilə yenidən biz yayını davam edək. Mən təkrar edirəm, yayınımız Telestar 12 ilə davam edir. İnternet vasitəsilə bütün dünyaya yayılır. Həmçinin Telestar 12 bilirsiniz, Avropa, Orta Asiya, Afrika, Rusiya qismətləri, yəni o İran, o tərəflərə tamamilə yayılmaqdadır. Amerika və Kanadadan başqa demək olar ki, bütün qitələrdə yəni yayılmaqdadır. O baxımdan soydaşlarımız bir-birinə yardımcı olsun Telestar 12-nin frekanslarını yaymaq üçün ki, bizim də ekranlarda var. O ekranlardan da eləyə bilərsiniz, yəni bu frekansları siz alasınız. Başqa mən bir qədər dedim, mən Sayın Fridun bəy sizin zamanınızdan istifadə edəcəm bu günləri. Bəzi xəbərlər var, onu çatdırım. Sonra ilə bizim ümumi problem demək olar ki, aktual mövzudur. Sayın Abbas Abdullah bəylə yəqin ki, bu verilişi siz davam edəcəksiniz. Mən futbola dönmək istərdim ki, bilirsiniz, İstiqlalla Traktor oyununda bir çox soydaşlarımız, yəni yüzlərlə soydaşlarımız həbs olunub. Yüzdən çox həmvətənlərimiz yaralıdır. Bunların biri, yəni polis dəyənəyi nəticəsində, polis tubinkaları nəticəsində hətta birinin başından elə vurublar ki, hal-hazırda komadadır, əbhərdə və bu komadan bilgi aldığımız bilgiyə görə ayılmayıbdır. Yəni bu polisin orada yeganı vicələr ki var. Çünki bunlar traktor adı gələndə, traktor tərəfdarları gələndə bunlar elə bilirlər ki, yəni bunlar bu separatçılardır, bunlar düşməndir, bunlar nə bilim biqan adamlardır, Amerikanın, İsrailin filan adamlardır. Bu cür elə tərbiyə veriblər yeganı vicəni. Ona görə vəhşi kimi traktor azarkeşlərin üzərinə hücum eləyirlər. Halbuki onların hamısı təmiz, yəni gənclər, yəni qəhrəman oğullardır. O vətəndə yaşayırlar, öz haqlarını, hüquqlarını tələb edirlər, sivil şüarlarla sadəcə meydanlarda çıxış edirlər. Amma təəssüflər olsun ki, biz şəkillərini də dəfələrlə göstərdik. Çoxlu yaralılar var. Başqa da bunun haqqında yəni müraciət eləyib, Dadistana müraciət eləyib, yəni prokurorluğa ki, bunların, yəni bu canilər tapılsın və cəzalansın və bunların ailəsinə, özlərinə xəsarətlər ödənilsin. Yəni bu başqa traktor klubu bu məsələnin ardını tutmaqdadır. Mən istərdim ki, sabahki oyun üçün, yəni sabah oyunun bəli, gördüyünüz bu görüntülər nümunələrdir sadəcə ki, polis tərəfindən traktor tərəfdarları görürsünüz. Yəni bunları bu cür salıblar, zindanı eləyiblər. Yəni bu Tehran polisinin davranmasıdır. Bura futbol meydanıdır. İnsanlar bura futbola gedib, bura yəni cəbhə deyir, savaş meydanı deyir. Bura azadlıq stadionu. Tehrandır ki, soydaşlarımızı belə bir vəziyyətə hala salıblar. Amma bütün bununla bərabər hər halda nəticə də alıblar. Yəni bunlar əslində o meydanın qalibləridir. Traktor 3-2 hesabı ilə İstiqlalı məğlub etdi. Birinci yerdədir liqada. 15 xalla, 15 imtiyazla. Ondan sonra İstiqlal, Səbayqom 13 imtiyazla. Piruzi ki, onun Şirazəsini traktor əslində dağıtdı. Və onun ümumilikdə bir böhran yaşamaqdadır. Cədvəlin 12-ci yerindədir. 13-cü daha doğrusu yerindədir. İstiqlalı da, yəni bu qələbə ilə 3-2 hesabı ilə ki, məğlub etdi. İstiqlal timində də artıq istefa məsələləri qoyulub. Yəni onun baş məşqçisi Pərviz Məzlumi, əgər sabah Piruzi ilə o oyunu ki olacaq, əgər onu udussa, onun istefası gözlənilir. Bu da yenə traktorun təsiridir. Traktor o qələbə ilə, yəni bunları bir-bir İki tim ki, bunlar az qala federasyon dünyanın gözünə soxurdu ki, bu iki tim məhbub timdir, yüz minlərlə tərəftarları var, elədir, belədir. Yəni o qədər təbliğ və o qədər dövlətin büdcəsindən onlara ayırdılar
Nayət ki, haqq öz yerini tapdı və traktor sübut elədi ki, həm güclü timdir, həm ən çox tərəfdarı olan timdir. Özdə nə tərəfdar? O tərəfdarlar ki, nə zaman tim qol yer, eybi yox. Şuarı ilə təşviq edir və qələbiyə doğru, yəni səsləyir. Amma Tehranın timlərinin İstiqlal və yaxud Piruzi bir qol yiyəndə onun tərəfdarları başlayırlar həman o klubun rəhbəriyyətini, eləcə də baş məşqçisindən unvanına söhüşlər stadionda. Yəni səsləndirməyə. Bu fərqlər var. Böyük çox aralarında təbii ki, fərq var. İndi, əziz həmvətənlər, əziz soydaşlar, mən bunları ona görə deyirəm ki, sabahları traktor Tehranın nəftimi ilə Qurt dərəsində, Səhənd stadionunda növbəti oyunu oynayacaq. Bilirsiniz ki, ciddi yəni təşviqə ehtiyacı var. Çünki istiqlalı məğlub edib və yaxud digər güclü timləri traktor məğlub edib, elə Tehranın nəftimi də məğlub edə bilər, bu yanlış bir yəni, düşüncə olar. Necə ki, onun baş məşqçisi, yəni Qələnoy özü də bəyan edib ki, biz və oyunçular məğrur olmamalıdır. Dünənki qələbəni unudub, qarşındakı tim haqqında ciddi düşünməlidir. Ona görə tərəfdarları meydanlara biz səsləyirik, dəvət edirik. Qurt dərəsinə doğru sabahları saat təxminən 6:50-də Təbriz vaxtı ilə axşamsa oyun başlayacaq. Ümid edirik ki, yəni stadionlar dolsun, çünki təşviq nəticəsində bu qələbə yavaş-yavaş, yəni daha doğrusu qəhrəmanlıq reallaşa bilər. Traktor əvvəl Asiya səhmiyyəsinin ardındaydı, indi isə qəhrəmanlığa doğru daha çox irəlləyir və addımlayır. Çünki sabahçı 3 xalı qazansa 18 imtiyazla daha da öz yerini yəni təsbit edib və digər timlərdən fasiləsini çoxaldacaq. Ümid edirik ki, birisi gün, cümə günü oyunda, Piruzi İstiqlal oyununda Piruzi İstiqlalı məğlub etsin. Yəni, bu traktorun nəticə itibarilə traktor üçün çox-çox yəni, yaxşı olacaq. Ona görə də eyni zamanda sabahları oyundan sonra saat 22:00-da, yəni 10-da Abrəsanda, Çarrahi Abrəsana futbolun nəticəsindən asılı olmayaraq, yəni istər udusun, istər udsun, millət oradan çıxandan sonra Abrəsanda mitingə dəvət eləyiblər ki, Urmi Gölü ilə bağlı, yəni Urmi Gölünün müdafiəsinin davamı olaraq millət gəlsin, miting eləsin və şuarlar səsləndirsin, öz haqlarını və hüquqlarını tələb etsinlər. Gecə olsa da, yəni təbii ki, oyun gecə başlayır və gecə də bitəcək. Saat 10-a qədər sandıran hər kəs çağırı Abrəsana özünü çatdıra bilər. Bu gördüyünüz bu səhnələrdə Qurt dərəsidir, Səhənd stadionu Təbrizdə və bu Azərbaycan igidləridir. Təkcə Təbriz yox, Azərbaycanın bütün bölgəsindən ora gələn öz timlərini, sevimli timlərini təşviq edirlər və eyni zamanda milli şuarlarla hər zaman həmişə çıxış edən bunlar igid qəhrəmanlardır. Bir qədər yəni, sabah üçün hazırlıq, yəni tərəfdarların, nazar keşilərin meydana getməsi üçün onları bir qədər yəni, həvəsləndirmək, getməyə rəğbətini çoxaltmaq üçün mümkün olsa efir otağı biz istiqlal və traktor oyunundan sadəcə qolları sizə təqdim eləyək, sonra söhbətimiz davam edəcək. Buyurun bərabər, həman qollara baxaq. Nuzdəhəmin dəqiqə müsabəqə əst və sabəti dər azmuni digər bəruyə dərbazə fırsa və tüyə dərbazə tüyə dərbazə چه کار کرد فرهاد مجیدی چه ضربه سری زد و 70-80 هزار تماشاگر استقلالی حاضر در ورزشگاه رو به وجد آورد سانتر تند و تیز جباری و ششمین گل کاپیتان تیم استقلال به نظر میرسه که این ارسال به روی دروازه و چه ضربه سری از فرهاد مجیدی جای هیچ گونه عکس العملی رو باقی نگذاشت حالا روی اسکوربورد روی حرکت آهسته هم تماشاگرا به وجد میان حالا این سمت بلا فاصله بازیکنان تراکتور سازی بازی رو شروع کردند شما تصاویر مربوط به گل دیدنی فرهاد مجیدی روی باشه تو فرزاد آشوبیه توپ رو میفرستن به روی دروازه فرصت به تراکتور سازی و توی دروازه گل مساوی حساب کار 1-1 مساوی میشه
سید محسن حسینی. حالا نوبت این 70-80 هزار تا استقلالیه که صدای 15-20 هزار طرفدار تراکتور رو بشنوند. استقلال یک، تراکتور سازی یک. بازی که مطمئنن با این نتیجه جذابتر دنبال خواهد شد. یه بازیکن تراکتور سازی هم رو زمین افتاده، ببینیم چه اتفاقی افتاد. اینجا یه لحظه فرزاد آشوبی از اینجا دنبال بکنیم بهتره. میثم حسینی رو تو پسر گذاشت زیر پای محسن حسینی و دفاع راست جلو کشیده تراکتور سازی. فلاویو امانوئل لوپز پیژا ضربه کورنر رو تراکتور سازی میزنه به روی دروازه و توی دروازه، توی دروازه. استقلال ناباورانه بازنده میخواد به رختکن بره، اونم روی گلی که احمد آل نعمه زد. جواب گل زیبای فرهاد مجیدی رو داد، این گلم زیبا بود انصافا. گل محسن حسینی هم زیبا بود. هر سه گل بازی تماشایی بوده تا به اینجا. احمد آل نعمه لحظه گل زد که یه بار دیگه ببینیم فرزاد آشوبی پشت این توپ بود و این ضربه سر آل نعمه مهار ناپذیر به نظر میرسه. کم کم با این گلایی که رد و بدل هم میشه تماشاگران هم در واقع اون حالت حرفه‌ای کار رو دارن پیدا میکنن. ایتالیایی تیم تراکتور سازی است، توپ به پشت سر میداودی برخورد میکنه. حالا یک اشتباه، فرصت تک به تک برای زدن گل مساوی، جباری و توی دروازه، توی دروازه. مجتبی جباری حساب کار رو 2-2 میکنه و آب رفته رو به جوب برمیگردونه برای استقلال. استقلال 2 تراکتور سازی 2. اشتباه مهلک مدافع تراکتور، هوشیاری مجتبی جباری و گل تساوی برای استقلال. شدیداً ناراحته، چه اشتباهی مرتکب شد روی صحنه. توپ رو درون دروازه جای داره. سید محسن حسینی که گل زیبایی رو زده بود حالا یر به یر شد با این اشتباه مهلکی که کرد. اون سمت ببینیم با این توپ چه کار میکنن. میفرسته به روی دروازه، فرصت برای گل سوم، توی دروازه. فلاویو لوپز، این رشته هنوز سر دراز داره و این بازی داستانش مفصله. یه بار دیگه برتری از آن تراکتور سازی میهمان در ورزشگاه آزادی مقابل دیدگان 70,000 استقلالی و خوشحالی آذری های نتیجه پایانی سیانه. اما 7-8 دقیقه نفسگیری دیگه مونده، ببینیم یک ضربه شروع مجدد دیگه و یه ضربه سر دقیق دیگه و باز هم مغلوب شدن سید مهدی رحمتی تا تراکتور سازی نشون بده با 15 گل زده شایسته عنوان بهترین خط حمله فصل تا به اینجای کار هست. حالا استقلال که به اندازه کافی عناصر تهاجمی تو زمین داره باید ببینیم بله gördüğünüz bu qələbə biz bir daha təbrik edirik. Çox böyük bir qələbə idi Traktorun Azadlıq meydanında. Çünki o qədər irqçı şüarlar və tohin təhqiramiz ifadələr Azərbaycan millətinə qarşı Tehranın mərkəzindən səsləndi və bunun müqabilində o nəticə özü onlara bir böyük bir cavab idi. Bunu nəzərə alaraq biz bir daha soydaşlarımızı sabahları İstiqlal və Tehran bağışlayın Traktor və Tehranın Neft timi ilə Qurt dərəsində oynanan oyuna dəvət edirik. Verilişimizin gedişatında bəzi filmlər də sizə biz göstərəcəyik. Əhməd Nicadın
Ərdəbil səfəri ilə bağlı söhbətimiz olacaq. Elə bugünkü, yəni bizim bugünkü mövzuya aid olan olacaq. İndi isə mən sözü vermək istərdim Sayın Firidun bəy. Məmnuniyyətlə sizə və təşəkkür ki, zamanınızdan bir qədər biz istifadə elədik. Həm qonağınızı Sayın Abbas bəy Abdullahını salamlayıram və məmnuniyyətlə sözü sizə vermək istərdim. Buyurun, söz sizdədir. Günaydın Cavad bəy. Axşamınız xeyir. Mən sizi bu uğurlu nəticə ilə təbrik edirəm, qutluyuram. Hamımızın ovqatı belə mutlu olsun. Gözəl qolları idi, gözəl topları idi. Daima belə uğurlar qazanaq. Çünki hər uğurun arxasınca böyük ruh yüksəkliyi gəlir, ovqat saflığı gəlir, ovqat ucalığı gəlir. Bunlar bizə bu günlərdə çox lazımdır. Cavad bəy, bugünkü söhbətimizin yəni konkret mövzusu yoxdur. Ümumi problemlərimizdən danışmaq istəyirik. Əslində, Abbas bəyə geniş təqdimat ehtiyac yoxdur. Çünki bu yaxınlarda mənim qonağım olmuşdu bizim bu verilişdə. Sanki o söhbətin biraz davamı kimi yurtdaşlarımız təsəvvür eləsinlər ki, iki ağsaqqal oturub burada və yurtdaşlarımızın nə sualları olsa çalışacaq o suallar ətrafında öz fikirlərimizi bildirək, əlbəttə bəzi məsələlərə bir ağsaqqal kimi məsləhət verək, həm də bir həyat təcrübəsi olan insanlar kimi məsələlərə biz öz baxışlarımızı ortalığa qoyaq. Bu mənada Cavad və mən istəyirəm bugünkü verilişimizin biraz formatını da dəyişək. Elə əvvəldən ya birazdan telefonlarımız açıq olsun. İmkan daxilində yurtdaşlarımız da qoşulsunlar bu söhbətlərə, öz fikirlərini bildirsinlər. Bəli, olur. Suallarını versinlər. Biraz, yəni bu canlı yayın biraz da canlı olsun. Təsəvvür eləsinlər ki, oturmuşuq qabaq-qabağa, söhbət eləyirik dərdlərimizdən, problemlərimizdən, uğurlarımızdan, harada səhv eləmişik, harada düz eləmişik, hansı dövrü necə yaşamışıq, bu mövzularda söhbət eləyək. Bilirsiniz ki, Abbas bəyi keçən dəfə də mən təqdim eləyəndə dedim, bir də təkrar olsa deyim, Abbas bəy Azərbaycanın görkəmli ziyalılarındandır, əhli qələmdir. Çoxlu şeirləri var, şeir kitabları var. Bu dostum yazardı. Və yazarlar içərisində milli ruhu olan, milli azadlıq hərəkatında öz yeri olan, sözü olan ziyalılarımızdandır. Diplomatiya sahəsində işləyib təcrübəsi var. İstanbulda konsul olub, Azərbaycan konsul səviyyəsində təmsil edib. Uzun müddət mətbuatda çalışıb, baş redaktor olubdu. Həm qəzetdə, həm Ulduz jurnalının deməli, baş redaktor olubdu. Ədəbiyyat qəzetində uzun müddət işləyibdi, orada da rəhbərlikdə olubdu. Biz bugün söhbətimizdə mətbuatın gücündən biraz istəyirik söhbət eləyək ki, mətbuat bu dönəmdə Güneyli qardaşlarımızın bu problemləri ortalıqda olarkən mətbuatın gücündən necə istifadə eləmək lazımdır? Ümumiyyətlə, mətbuatın gücündə nələr var? Quzeydəki problemlərdə mətbuat nələr eləyə bilər? Telekanallar nələr eləyə bilər? Bu barədə gilələrimizi də eləyəcək, uğurlarımızdan da danışarıq. Abbas bəylə, yəni oturub saatlarla söhbət eləyəndə adam yorulmur, çünki bu adamın içi doludur. Böyük həyat təcrübəsi var. Bayaq dediyim kimi, yazarlar birliyində, neçə illərdə o yazarlar birliyində çalışır, həmişə də rəhbər vəzifələrdə olubdur. Və yüzlərlə gənc əli qələm tutan yazıçılarımız, şairlərimiz Abbas bəyin xeyir duası ilə tanınıbdır, gündəmə gəlibdir. Və bu söhbətlərə keçmədən öncə mən bir məsələni xüsusilə vurğulamaq istəyirəm. Yəni, ayın 15-də, bu ayın 15-də Quzey Azərbaycan, əgər bugün ayaqdadırsa, belə bir dövlət, respublika varsa, bu ayın 15-də Türk İslam ordusunun xidmətidir ki, gəldi, Azərbaycanı xilas elədi.
ayın 15-də. Bu da həm də bu ilə bağlı da Abbas bəyin bəzi fikirlərini öyrənə bilərik. Yəni o türk ordusu gəlməsəydi nələr ola bilərdi? Və biz o türk şəhidlərinə necə ehtiram eləməliyik? Ən azı gəldilər burada. Ən insana verilən ən qiymətli şey o canlıdır. Canlarını qurban verdilər burada. Burada çoxlu türk şəhidlərimiz yatır bu torpaqda. Hətta rayonlarda yol boyunca Bakının özündə. Və əlbəttə vaxtımız olsa artıq biz istiqlaliyyətimizin, yəni bağımsızlığımızın 20-ci il dönümdəyik. Üzümüzə gələn günlərdə bunun 20 illiyi tamam olur. Çox güman ki, növbəti verilişlərimdə mən bunun üzərində daha geniş dayanacağım. Amma bugün ona da toxunmaq olar ki, biz bu böyük bir nemətdir ki, biz azadlığımıza qovuşmuşuq. Abbas bəy, xoş gəlibsən yurtdaşlarımızla salamlaş, elə birbaşa da mövzuya keçək. Sən daha hansı mövzuların üzərində dayanmaq istəyərdin? Mövzu belədir. Bu hansı mövzuda yəni söhbət davam eləsəniz eləmək olar. O türk ordusunun gəlişində oradan başlayaq. Başlamaq olar. Bəli. O çox ciddi məsələdir. Amma başqa bir yaralı yerimiz də var. Türk-Azərbaycan münasibətində mən bilmirəm. Təbii, ona da toxunarıq. Sonra bugün ən böyük problemimiz də ki, Urmugölüdür, Qarabağ problemidir və bugün gündəm də Urmugölüdür, ondan da danışarıq. Ondan da danışarıq, bəli. Yəni, dediyim budur ki, bu söhbətləri zaman-zaman edərik. Əsas türk ordusunun gəlişi, ümumiyyətlə, Azərbaycandan kənarda yaşayan Azərbaycan türklərinin durumu, vəziyyəti, onlarla Azərbaycanın əlaqəsi və onların vəzifələri. Haqda söhbət eləmək əlbəttə yerinə düşər və nə mövzuya toxunsanız, nə sual versəniz, mən cavab verməyə hazıram. Elə ayın 15-dən başlayaq. Bu bizim tariximizdə, yəni 20-ci il Azərbaycan xalqının tariximdə onun əhəmiyyəti, yeri. O türk ordusu gələndə, onu sərhəddə, Gəncəli Nəsib bəy və Borçalıdan Emin ağa Borçalı qarşılayıb Sadaqlıya qədər Gürcüstan Marniol rayonundadır Sadaqlı gətiriblər. Sadaqlıda keçiblər Qazağa. Qazaqda türk ordusunun başqanı Emin ağaya deyib Emin ağa gördüm sən cəsarətli adamsan. Mən gedirəm Gəncəni Bakıyı qurtarmağa. Sən get Qarsı qurtar ermənilərdən. Qars ermənilərin əlindədir. Danışdan. Və türk ordusu gəlir təbii ki Azərbaycanı ən ağır vəziyyətdə ermənilərdən əsasən ruslar ermənilərin əlindən Azərbaycan zülm eləyirdi qurtarır Emin arada gedir qarşı ermənilərdən qurtarır və qarşıda Milli İslam Şurası hökuməti qurur Milli İslam Şurası hökuməti sonra Cənubu Qərbi Qafqaziya Türk Cumhuriyyəti Mərkəz də Kars olur. Batıma qədər uzanır. Bəli, Batımdan Ordubada qədər bir ərazini əhatə edən mərkəz də Kars şəhər olur. Sonra İngilislər o dövlətin başçılarını həbs eləyirlər hamısını. Emin ağa qaçaqçılıqda çox iştirak eləmişdi, qaçır. Həbs eləyə bilmirlər, Tiflisə gəlir, Tiflisdə həbs eləyirlər onu. Tiflisdə həbs eləyirlər, Metek qalasına salırlar. Bir müddət sonra Metek qalasından əli ayaq qandallı özünü kürə atır. Təsəvvür elə qandallı Metek qalasından kürə atılmaq və onun qandalını kürü sahilində tuturlar, kəsirlər. O gedir həbsxana rəisinin evinə. Deyir, gördün ki, mən sənə can vermədim. Bax, gəlmişəm. İstəyirsən məni təzdən həbs elə. İstəyirsən burax çıxım. Deyir ki, Həbsxana rəis deyir Emin ağa bir şərtlə Gürcüstandan çıx İngilislər tələb eləyir xaric eləm Gürcüstandan çıx o oradan Qazağa gəlir yəni belə canını qurtar Türk ordusunun gəlişi Azərbaycanın yenə deyirəm həyatında çox mühüm rol oynadı
Ama burada bir farklı demek, ben demeyebilirim. Nuri Paşa'nın gelişi de ki o ordunun medle bütün hamsı bizi kurtarması, bu biri tarafından Halil Paşa'nın hıyanatı var. Bilmiyorum, bilirsiniz, bilmirsiniz. Ben bilirim ama demeyi lazımdı yurttaşlarımız bilsin. Yani Rus ordusuyla. Evet, Halil Paşa Sovyet ordusunu Azerbaycan'a sokan, Azerbaycan'a getiren Halil Paşa olur. Derbent'te deyip ki bunlar Anadolu'ya gelir, bir Türkiye'ye köme eleme, Osmanlı'ya bize köme eleme, Anadolu'ya gelir, Azerbaycan'da kalmayacaklar. Onlar Azerbaycan'a dahil olandan sonra diğer Azerbaycan'da kalırlar, gelmirler ve Sovyet hükümeti kurulur. Yani bizim başımıza bu belanı Sovyet balasını getiren Halil Paşa olurdu. O biri paşa gidecek, gene derim Türk İslam Ordusu Azerbaycan'ı zulümlerden kurtarıp bu bir taraftan Halil Paşa bize zulmeli. Bak bu tarihi farklı. Yani Halil Paşalar gelip gedesidir. Necə ki geldiler de gittiler de. Yani Rus ordusuna, ümumiyyətlə Bolşeviklere, komünistlere xidmət edənlərin sonunu gördük. Türk komünistlerin de sonunu gördük. Azerbaycan komünistlerin de, Rus komünistlerin de sonunu gördük. Ama milli mübarizədə, azadlıq mübarizəsində kim o səfdə, o cəbhədə oldusa, onların da biz taleyini gördük, millət uğrunda gördük, işleri gördük. Elbette Nuri Paşa'nın xidmətlərini yani biz şükranlıqla yad eləməliyik. Evet. Ama çok təəssüf ki, çok təəssüf ki, bugüne kadar Abbas Bey, Nuri Paşa'nın hakkında indi filmler çekilmeyip, bu üzerinde. Düzdür, bir iki xırda sənətli film var. Ama Nuri Paşa'nın heykeli yoxdur Bakıda. Nuri Paşa adına küçə yoxdur. Nuri Paşa adına məktəb yoxdur. Yani bir daha o söhbətin əvvəlində dediğim kimi, Azerbaycan. Azerbaycan'ın bugün bir dövlət kimi eğer mövcuddursa bu sərhədlər daxilində, bu o dövrdə Türk ordusunun gəlib Azerbaycan xalqını xilas eləməyi ilə bağlıdır. Ki sonra da Cumhuriyet kuruldu ve bugüne kadar bu respublika yaşadı. Yani Sovyetler geldi, o cumhuriyeti demeli O etkiler devirdiler. Sonra bu Sovyetler gitti, tezden biz o keçmiş cumhuriyeti bərpa elədik. Bugün bağımsız Azerbaycan'da yaşayırıq. Ama bunun hamısının kökünde o büyük Türk oğlu Nuri Paşa'nın xidmətleri şükranlıqla yad Bəli, olunmalı. bəli, bəli. Neyse Firdin Bey, gene deyirəm. O geldi gider adamlar ki var, deyirik, düzdür. Geldi gider de ama vurduğu yaralar derin olur. Uzun çekir, uzun. Abbas Ya Ali Bey, o ekranda bazı ki anıt kabirler var. Orada göründükçe yani Şamaxı yolundaki hakkında eğer biraz imkanı olan ondan məlumat verirsen. Sonra bizim Şəhidlər Xiyabanına girende var. Herden ekranda görürüm. Onlar keçir. Sen de gözün orada olsun ki məlumat verirsen bu nətərdir, kimindir. Benim de Ha, ben gene buyur, deyim. devam. Şimdi Şehitler Xiyabanı deyirsem hem yüreğim göğünür. Şehitler Xiyabanı bugün Davosu Park gibi tanınan parkta ve onun aşağısında dikilen o çok mertebeli binaların yerinde hamısında Türk askerlerinin mezarı olur. Türk askerlerinin mezarı olur ve biz Sovyet dönemde Türk askerlerinin mezarı ekilip onun yerinde Kürt düşmanı, Azerbaycan halkının, Türk halkının gaddar düşmanı Kirov'a heykel koyulurdu. Düz o heykel uçurduk, yani sonunu gördük. Ama herhalde kabirler de. O vakit abide koyulanda Türkiye'nin buradaki sefirinle ben sohbet eledim. Bu abideni, Şehitler Kabağındaki o şey, abideni sahil bağında koymak istediler. Köyüne imalıklar bağında. Ben itiraz eledim. Dedim orada Ermeni kabirleri olup falan ne bileyim ne. Onu bu Şehitler Xiyabanı olan yeri ben teklif eledim. Dedim orada Türk askerlerinin mezarı var. Türk askerlerine orada abide koyma. Ve o abide koyuldu. Koyuldu. Bugün de var, sabah da var ve bütün gençlerimiz de Türk ruhunda büyüyorlar. Bu maraklıdır.
Ama gene deyirəm, mən həməşə tərs sözüm deyirəm, o bəlkə də sizə təmin eləmir. Amma İkinci Dünya Müharibəsində Almanlara əsir düşən təxminən 200-ə yaxın Azərbaycan əsiri Türkiyəyə sığındı. Gəldilər Türkiyəyə, Türkiyədə İsmət Paşa onları Sovet ordusuna təhvil verdi. Onlar yalvardı ki, bizi Türkiyədə gülləliyin, bizim qanımız Türk torpağına qarışdı. Buna qulaq asmadılar, onları sərhəddə Türk əskərlərini verdilər, Gümrüdə filan. Rus əskərlərinə təhvil verdilər, Rus əskərləri onları güllələdi. Yəni, bu yüzü də var, bu yüzü də var. Ağır söhbətdir, bu dərdli söhbətdir. Amma bununla bərabər, əlbəttə, tarixdə bizə dayaq olan, bizi qoruyan dayaq Türkiyədə yumruq mənasındadır biraz. Başqa, bizə dəstək olan. Türk ordusunu xatırlama bizim həmişəlik borcumuzdur və xatırlayırıq. Bilsən, Avaz bəy, bayaq söhbətimizi başlamamışdan əvvəl elə belə ayaqüstü söhbət eləyirdik də səninlə. Yəni, bu hökumətlər, hökumət başçıları, bunlar gəldi gedərlərdir. Bugün biridir, sabah bir başqasıdır. O, İsmət Paşanın gördüyüdür, bayaq Xəlil Paşanın adını çəkdik. Bunlar gəlir gedir, amma xalq yerində qalır, ölkə yerində qalır. Bu iki qardaş xalqdır. Bu iki qardaş xalqın arasına zaman-zaman təbii ki, lap yuxarı səviyyələrdə nifaq toxumu səpilir. Və bunu hər ikimizi, Türkiyədəki türklərlə də, Azərbaycandakı türklərlə də, düşmən olan qüvvələrin də bu dəyirmana su tökdüyünü dəfələrlə görmüşük. Məsəl üçün, Türkiyə ilə Azərbaycanın inkişafı çoxunun gözünü çıxardır. Türkiyə ilə Azərbaycanın qardaşlığı, yəni bu ayrıcılarda ola bilməz axı. Bizim bu dünyada, bu yer kürəsində yüzlərlə dövlət var. Və o dövlətlərin içərisində bu yeganə dövlətdir ki, bizim qan qardaşımızdır və böyük bir dövlətdir. Biz onunla fəxr eləməliyik ki, bizim belə qardaşımızın böyük ərazidə çox qudratlı bir dövləti var. Biz onu qorumalıyıq. O, bəzi adamlar, deyək ki, adamların üzündən təbii ki, bu yanda da olub, o yanda da olub, bugün də var. Bugün də görsən, arada bir böyük... Firdin bəy, mən bayaq da dedim. İndə təkrar edirəm, bunların vurduğu yaralar çox dərin gedir. Və xalqa da illər boyu mən üzr istəyirəm, deyirsən yeganə qardaşımız, yeganə 7 türk dövləti var. Qazaq, Qırğız, Özbək, bunlar bizim qardaşlarımızdır. Çox təəssüflə deyirəm ki, hələ Orta Asiyada türk varlığını tam qəbul eləmirlər. Türklüyü. Mən Sovet dövründə Özbəkistanda Özbək qardaşlara deyirdim ki, nəvay sizin babanızdır. Əsəbləşirdilər bizim babamızda, az qalırdılar, mənimlə dartışsınlar, mən gülürdüm. Deyirdim, Nəvaya, heç yerdə mən özbəyəm demir, hər yerdə türkəm deyir. Siz özbək deyirsiniz, deməli o sizin babanız deyir, o türkdür. Yəni, bir Azərbaycanda da türk sözünə, türk varlığına düşmən hissi hələ də yaşamaqdadır. Bunu bilməliyik biz. Təsəvvür elə, 1937-ci iləcən biz millət olaraq türk yazılmışıq. Türkiyədə mənə Azərdəyəndə qızırdım, deyirdim, qardaş, mən türk olanda sən Osmanlıydın. 1923-cü ilə qədər Türkiyədə əhali olub Osmanlı, bugün biz Azərbaycanlı olan kimi, o Osmanlı dili, Osmanlı milləti, Osmanlı xalq. Biz isə 37-ci iləcən türk olmuşuq. Stalin, məşhur söhbət düzürsən bu xatirə üçün, Atatürk onları türk eləyəndə onlara dedi ki, siz oradan gəlibsiniz, türksünüz, nə mutlu türküm deyənə. Osmanlıya başa çaldı ki, siz türksünüz, Osmanlı dövlətin adıdır. Eləyəndə burada Lenin, Stalin təşvişə düşdü. Sərhəddin o yüzü türk, bu yüzü türk. Bunlar nə baxsa birləşə bilir. Bizi Gürcüstandan, Ermənistana, indiki Gürcüstan, Ermənistan ərazisindən sürgün etdilər. Neçə yerə? 52-ci ildə o sürgünü, axırıncı dəfə Stalin ölümündən bir il qabaq o sürgünü mən gördüm məsələ. Sürgün elətdilər, Orta Asiya filan, əhalini tükədə bilmədilər. Təxminən 30-cu illərdə İrəvanın əhalisinin 74% türk müsəlman idi. 74%, təzəvvür elə. Axırına çıxa bilmədilər. İndi Qarbaçov cəllad dövründə çıxdılar. Bu da bir ayrı söhbətdir. Yəni, biz özümüz də təsəvvür elə. Bax, üzr istəyirəm. Azərbaycanda ləzgi deyir ləzgiyə.
Rus der Rusam, Yahudi der Yahudiyam. Falan Kürt der Kürdem, biz Türkem demirik. Azerbaycanlıyam. Ahı bunlar da Azerbaycanlıdır. Bunlar da Azerbaycanlıdır. Gel Azerbaycanlı sözünü kabul edilir ise bu adamlar özüne Azerbaycanlı demesin. Ne de Türk demesin, Lezgi demesin, Rus demesin, Azerbaycanlı desin. Ama bunlar Lezgi değilse ben Türk'üm. Bunlar Rus değilse, tesevvür ile 5 nefer buradan Amerika'ya gelip Azerbaycan Türk'ü sen ben, bir Rus, bir Yahudi, bir Ermeni sual verirler bizim dilde. Har alsam milliyetin hali. Rus yazır, Azerbaycanlıya milliyetim Rus'tu. Yahudi yazır, Azerbaycanlıya milliyetim Yahudi'dir. Lezgi yazır, Azerbaycanlıya milliyetim Lezgi'dir. Ben yazacağım, Azerbaycanlıya Azerbaycanlıya. Ben Azerbaycanlı Türk'üm. 37. ile kadar verilen pasportların çoğunda Borçalı'da verilen Mendo pasportlar var. Rusya nasyonalnesi ne yazırlar? Turok Borçalı. Borçalı Türk'ü. Ama indi Türk sözünü biz gene de unutmuşuz. Ama çok biraz gururla diyorum ki cavanlar içinde Türklük şuuru galip gelir ve onlar daha bunu yaşatmaya meyleliler, bu yaşayacaktır. Yani biz Türklüğümüzü unutmamalıyız, kimliğimizi unutmamalıyız. Düzdü. Şimdi sen bana kusur tuttun ki bizim bir kardeşimiz yok, 7 kardeşimiz var. Kusur tutma, ne söz diyorum. Yok da düzdüysen. Şimdi ben de sana kusur tuttum ki 7'dir, 27'di. Ben 7'sini tanıyorum. Bunun Çuvaşı var, Tatarı var, dövlet, bunun Gagazı. Onlar da yani müstakil olmasalar da. Nem var, Yak var, Şor var. Bunlar Rusya'da, Rusya'nın esas ahalisi götüren de Türklerdi. Bunların ayrı söhbet. Ama ümumiyyede devlet olarak, devlet bayrağı, Gerbol 7'si vardı. Tuva'dı, Altay'dı, Kakas'dı, Sakat'dı. Evet, Tatarıstan'dı falan da. Ha, bu elbette zarafat idi, Abbas Bey. Demeli yine o söhbətimizin evveline kaydırıq ki, evvela bir millet iki dövlət ifadəsi düz deyil. Niye? Çünkü bir milletin bir dövləti olardı. Eğer bir millet iki dövlət isə, onda bunların arasında vize olmamalıdır ki. Yani bir milletin içinde ne tər vize koyabilirsin? Sen bu çaydan o ana keçmək için pasportu göstermelisin. Yani en azı bu vizanın götürülmesi. Yok Firdun Bey, vize götürülmelidir devletler arasında. Ama bir millet iki devlet sözünde büyük hakikat var. Çünkü 22 Arap devleti var. Hamz birbirinden savaşırlar ama beraber deyir Hamz. Şimdi bunlara devletin dansı mı? Şimdi Türkmen'i sen bu millette saymırsan. Üzür istiyorum bir cedeyi. Niye saymıyorum? Türkmen de bizden. İki devlet. Ben derim yedi de, o deyip de iki devlet. Ben de onu derim. Bizim hakkımızda deyip ki biz yani bizi götüren de deyip ki demeyip ki Türkler ki biz bir millet iki devlet yani biz ikimiz birbirimizden. Ama onlarla yedi devlet var bir. İkinci başka vize götürülme meselesi. Ben defalarla Atatürk hala hakimiyete gelmemiş 1923 yılda deyirdi ki ben heyret edeyim 23. yılda heyret edeyim ki biz bu kadar Avrupa'ya hesabat vermek istedik ve Avrupa'ya meyleli. Bu nedir? Biz niye oralara bu kadar meyleli hesabat edelim? Hala 23'te değil. Bugün ben defalarla başkonsul olanda da demeyeceğim bu sözü. Türkiye daima Avrupa Birliği'ne söylüyor. Halbuki Türkiye Türk Birliği yaratmalıdır. Türk devletlerinin iktisadi bir siyasi birliği olmaz. Siyaset o iktisadi birliği. İktisadi birliğini yaratsın Türk devletlerinin ve Türk devletleri arasında vize rejimi kaldırmalıdır. Yani, vize olmamalıdır. Ama halbuki hala indi yaşıyor ama yavaş yavaş indi ona kalan da Türkiye Rusya'yla vizanı kaldırıp. Vize arada kaldırıp Rusya'ya gel git. Ama Türkiye, Azerbaycan'la da yok, bizim Rusya'yla vizamız yoktu ama Türkiye'yle var. Bu anormal aldı söhbet. Derim de yok, Türkiye'nin de Rusya'yla vizası yoktu. Kaldırıldı derim de. O şuarı, o sloganı ben niye beğenmirəm? O ne vaxt ortalığa çıkabilirim, ne məqsədindən çıkabilirim? Şimdi başka adamların adını yazır. Aslında onu ilk defa Türkmenbaşı. Onu ben de demişim.
ilk dəfə o işlədirdi. Özdə ondan sonra rəhmətli Elçibə işlədirdi. 90-cı ildə Zaman qəzetinin birinci səhifəsində mənim intervyu gedib. Bu sözü mən də demişəm. Amma rəhmətli prezidentimiz haqqında bu söhbət çıxır ki, sən bir millət iki dövlət deyirsən, buraya da gəlib deyirsən, mən fəxr eləyirəm ki, Azərbaycanlıyam və Elçi bəy, türk, dilimizi türk dil eləmişdir. Sən də onu qaldırıb eləsən Azərbaycan. Baba, söhbət ondan gedir. Bu da ayrı söhbətdir. Söhbət ondan gedir. Abbas bəy, o yenə türk ordusuna qayıdıram. O şəhid olanları biz layiqincə olmasa yad eləyirikmi? Yəni bizim torpaqda, bu torpaq üçün, bizim bugün dövlətimizin ayaqda olması üçün vaxtilə qanı tökülmüş qan qardaşlarımızı layiqincə yad eləyirikmi? Firudin bəy, mən çox ürək ağrısından deyirəm ki, etmirik. Yəni bunu səni kimi, məni kimi 5-10 ziyalı eləyir, amma ümumi xalqın bu biliyində yoxdur. Yəni bunun haqqında kino çəkilməyib, faktlar dəfələrlə qəzetdə, mətbuatda yazılmayıb. Bu geniş kütləyə təbliğ olunmayıbdır. Bugün də yenə təbliğ olunmur. Bugün də istənilən səviyyədədir. Ona görə biz onları lazımınca yad eləmirik. Yəni iki axsaqqal burada oturub, bu nəticəyə gəlir ki, biz o bizim uğrumuzda qanı tökülmüş, bu torpağa qanı tökülmüş insanların qədir qiymətini hələ layiqincə verməmişik. Burada da əsas günah kimin üstünə düşür? Əlbəttə hökumətin üstünə düşür. Niyə? Çünki hökumət səviyyəsində bu təbliğ olunmalıdır. Yəni, ictimaiyyətə çatdırılmalıdır, filmlər çəkilməlidir, bayaq dediyimiz kimi kitablar yazılmalıdır, səhnə əsərləri qoyulmalıdır, küçələr onların adını olmalıdır, heykəlləri olmalıdır. Bu, burada əlbəttə günahı yıxdıq medianın üzərində. Yox, medianın yox, yəni dövlət, hökumət burada. Mediada işləyənlər bugün mətbuat çoxdur, mətbuat haqqında mən söhbət eləmək istəyirəm. Çoxunun heç mətbuatdan xəbəri yoxdur, mətbuatda işləyir. Bu ayrı söhbət. Amma əsas təbliğat vasitəsi dövlət təbliğ eləməlidir. Dövlət mətbuatın üstünə yığmadan çox dövlətin üstünə, hökumətin üstünə yığılır bugünə. Emin ağa Borçalının bəyə qadın çaydım. Türkiyə mətbuatında, məndə kitablar da var, Qafqaz İslam Ordusu, Azərbaycan. Türkiyə mətbuatında onun adı çəkilir, haqqında yazılır. Türkiyədə bu xidmətlər olub, Türk İslam Ordusunu Azərbaycana belə aparıb, Azərbaycanda bir kəlmə onun haqqında deyilmir. Bu ekrandakı o... Bəli, bəli. O deyəsən Şamaxı yolunda olanda səhv eləmirəm. Yox, bak, yox. Ayo, bu Şamaxıdır. Bu axırıncı kadr Şamaxıydı. Yəni, bak, fikir verirsiniz, adı insanlar... Hələ Sovet dövründən, 40-cı illərdən o qəbrin ətrafına hasar çəkib, aparıb orada ağac əkirlər, o qəbrə qulluq eləyirlər. Yəni, adi vətəndaş o tarixi unutmur. Mən onun haqqında qəribə şey eşitmişəm, bilmirəm nə dərəcədə həqiqətə uyğundur. Hələ o vaxt Sovet dövründə deyirlər ki, bir nəfər oradan gedəndə bir dilək diləyir. Evladı olması haqqında Bakıya gəlmiş. Qəbrin qabağında durub dilək diləyib ki, mənim evladım olsun, filan şey olsun, filan şey. Necə, bunun diləyi yerinə yetirilib, o qəbri götürüb dilə, düzəldib dilə. Yəni, onu deyirlər, bir nəfər Şamaxlı eləyib. Adı da məlumdur Şamaxı da, biz indi bu da təbliğ olunmur xalqa. Elədir. Orada o səndiyənin bir ayrı variantı var. Onu mənə belə danışdılar. Deməli, o Şamaxlı yurtdaşımız bu həmişə gedirdi, bu qəbrin ətrafını suluyurdu, eləyirdi, orada güzədə kirdi, qulluq eləyirdi o qəbrə və bu gördüyümüz qəbirdən gedir söhbət. Bəli. Və orada da bir türk subayı, yəni zabiti hələk olub orada bastırıblar. Deməli, bu özdə Şamaxlının yaxınlığındadır. Bunu KKB çox incidib ki, sən niyə gedib bu türkün qəbrini qulluq edirsən? Təxminən 37-ci illər dövründə. Bu da deyib ki, bilirsiniz, mənim anam Təzə Rəhmətə gedib. O vəziyyətdən çıxmaq üçün bunu fikirləşməyib.
Anam təzə rəhmətə gedib, o ölməmiş mənə dedi ki, oğlum, sənin atan türkdü, qəbri də filan yerdədir. Hə. Mən indi atama gedib qulluq edirəm. Bunu deməklə, yəni ki, canını qurtarır da bu mənada o övlad olmaq məsələsini belə də izah edirlər. Əlbəttə, bunlar xalq yaradıcı. Hər adam maraqlı məsələlərdir. Bu adi söhbətlər, yenə deyirəm, geniş yayılmalıdır. Millət bilməlidir. İndi burada sən danışsan, mən danışsam xatirə olaraq, amma xalqın bundan xəbəri yoxdur. Yəni əslində əfsanələr yaranmalıdır, yazılar yazılmalıdır. Abbas bəy, madam ki, söhbət mediyaya keçdi, medianın biraz gücündən danışaq. Çünki sən də uzun müddət jurnalda, qəzetdə rəhbər vəzifələrdə olubsan. Təbii ki, o dövrün mediasına, bugünkü dövrün mediası arasında dağlar qədər fərqlər var. O dövrlərdə maksimum nələrdən istifadə edirdiniz ki, o gəncləri ədəbi mühitə gətirə bilirdiniz? İndi nə eləməlidirlər? İndiki uğurlar nədir? Qüsurlar nədir? Bunların üzərində biraz. Yəni sən canlı bir ensiklopediyasan Azərbaycan mediasında. Yürüdüm bəy, mən 1967-ci ilin dekabrından Ulu Jurnalında işləmişim. O vaxt nəysə uzun söhbətli rəhmətli İşxəl Qurbanov mənim elmi rəhbərim idi. 66-cı ildə filan deyib ki Abbas Abdullahını jurnalar redaktor qoyun. Süleyman Rüstəmi qoyurdular. Süleyman Rüstəm kadr yığırdı. Süleyman Rüstəmi qoyun. Abbas İşxəl deyib cavan da deyib Nəbi Xəzri deyib ki Abbas çox cavandır. Uşaqdır. O vaxt mənim 26-27 yaşım var. Cabir Novruzu redaktor qalq, onu oraya Yasif Nəsirli jurnalı redaktor kimi o başladı çap eləməyə. Məsul katib vəzifəsində, amma baş redaktor kimi xidmət göstərdi. Mən də orada şöbə müdürü kimi vəzifəyə başladım. Əvvəl şöbə müdürü, sonra məsul katib, baş redaktor mavini və baş redaktor işlədim. Mən Ədəbiyyat qəzində də bir müddət baş redaktor mavini işləmişəm. Amma əsas iş yerim, genə deyirəm, Yazıçılar İttifaqının. Uldu jurnalı olurken, Uldu jurnalda Komsomol Merkezi Komitəsinin və Yazıçılar İttifaqımız o. Mən bir şey deyəcəm. O dövrdə senzura deyilən, senzorlar filan, klavlit var idi. Burada Knyaz adlı bir vətəndaşımız işləyirdi, Allah rəhmət eləsin, çox mavim. Mən baş redaktor olanda, redaktor mavini olanda onunla əlaqəm var idi. Dövlətin əleyhinə, hökumətin əleyhinə yazı gedəndə, Knyaz, sənə zəng eləyəcəm ki, o yazıyı oxumağa dəyməz. Sən də xahiş edirəm, icazə ver, geçsin. Və dəfələrlə Cənubi Azərbaycan haqqında, Güney Azərbaycanı haqqında çox kəskin materiallar gedib Uldu jurnalında. Dəfələrlə gedib bu materiallar. Sovet dövründə Uldu jurnalında məqalə çap olunub. Mən baş redaktor ya muavin olduğum vaxtda. 28 aprel Azərbaycanın Milli Matəm günüdür. Bu jurnalda gedib. Bunun hamısı. Sən gelirdim Knyaz'a. Knyaz filan yazı, Firudin ben filan yazısı var, oxumağa değmez. Knyaz da oxuyurdu, zəng edirdi, hə oxumadım, yani çap olacak. Yani əlaqəmiz var idi, senzor, adı senzoruydu, ama Azerbaycan xalqının, milletinin xeyrinə çoxlu məqalələr çap oldu. İndi durum başqa. Yani bu maraqlı fakt ki, o dövr, deyək ki, məsəl üçün elə sən gətirdiyin fakt, 28 Aprili o vaxt dövlət səviyyəsində milli bayram kimi. Milli bayram bizdə isə milli madəm günü. Qurtuluş günü kimi. Dövlət bayramı kimi qeyd olunurdu. Əgər jurnalda bu matəm günü kimi verilirsə, əlbəttə o hökumətin siyasətinə qarşı birbaşa üsyandır. Özdə hökumətin öz jurnalında. Bəli. İndi bunu vurgulamaqda məqsədim nədir? Yəni məmurlar ordusunun içində baxmayaraq ki bu hökumətə qulluq edir də maaşını oradan alır orada. O olmasa da o yerdə kimsə işləməlidir. Bu məmurlar ordusunun içində də həmişə milli adamlar olur. 100% var idi və onlar da
Hele veya Kınyaz dedim diğer çoğunu, onlar da özünü okumamazlar. Bilmemez diye bulundu. Gül okumuyorlar, gök haberler yok. Bunu niye vurguluyor ama Abbas Bey? Yani bugün güneyde muhtelif vazifelerde işleyen soydaşlarımız var. Güney Azerbaycan Türküdür. Evet. Ama devlette işleyir, hükümette işleyir, ne bileyim ordudadır, polistedir, belediyededir, şimdi oranın o strukturunu bilmem ama memurlar bir ordusu var da. Ama bunların içinde de çok güman ki milli adamlarımız var, ülkesini seven var, vatanını seven var. Sadece deyelim ki bu azadlık hareketine birden koşulabilir. Deyelim ki bugünlerde Urmu'nun gölünün kurulmasıyla bağlı mitingler geçirilir, nümayişler. Gidip orada iştirak edilir ama üreğiyle, kanıyla, canıyla, fikriyle o bu harekete koşulur. Niye? Bəli, çünkü bəli. Bunu ben niye vurguluyorum? Çünkü bunu biz yaşamışıq. Ve Abbas Bey de canlı bir misal çekti ve yüzlerle böyle misal çektiler. Ona göre bu işlerde biraz dikkatli olmak lazım. Böyle kim hükümette işleyirse düşmendir. Yo, öyle söhbet olabilmez. Bu yanlış fikirdir. Ona ya Azerbaycan'da göre... üzü isteyelim. Allah şıkalı kurbanı var gani gani rahmet eylesin. Azerbaycan'da ilk Noruz bayramını keçiren faytonlar yadında da Bakı'nın küçelerinde ve 66. da şıkalı oldu. Yani o dövrde bilirsiniz ki bu kadar hani. Ama o geçirdi. O merkez komutanı katibi, şöbe müdürü mekanı. Yani devlet içinde de milli adamlar çok doğrular olacak. Şimdi sen de hem vesfeye göre hem de tanımış yazsan o vakit ki merkez komutanı katipleriyle de alakam vardı, münasibetim vardı. Evet. Ben de bir alim kimi, üniversitenin profesörü, evvelde dosenti kimi, hem de alakalarım vardı, görüşürdük, söhbet edildi. Mesela için onların içinde deyelim ki, Hasan Asanov hemşe fərqlənirdi. Baxmayaraq ki, Mərkəzi Komitənin sədriydi, Gəncədə deyelim ki, o vaxt birinci katibiydi. Hemşe bu milli məsələlərdə bizə dəstək olub. Yani neyi demek istedim? O Komünist Partiyasının liderlerinden de olsa ama ürəyi xalqın yanındadır. Bəli, bəli. Bu cür adamları heç vaxt çıxdaş eləmək olmaz. Yox, Həsən Həsən Gəncənin adını qaytaran hələ o dövrdə Həsən oldu. Həsən Gəncənin yeni Gəncə. Yeri Gəncə adını qaytaran. Halbuki o vaxt kirabad idi. Bəli, onu... demək olmazdı Gəncə. Eləli. Abbas Bey, medyanın gücündən istəyirəm biraz söhbət eləyəsən. Vallahi ne söhbət edeyim? Mən deyim, medya bayaq da dedim, yenə deyirəm. Medya büyük gücə malikdir, gücü var. O gücdən istifadə edən kadrlar lazımdır. Kadrlar lazımdır ki, milləti düşündürən problemləri, milləti yaşadacaq problemlere yer versin. Yenə deyirəm, elə biri de bu Türk məsələsidir ki, buna yer versin. Mən üzr istəyirəm, Ermeni bizim gaddar düşmanımız, bize Türk deyir. Hayes Türkes. Ermeni sen Türksen. Fars zebani Türk'ü, Cumhuri Türk'ü deyir ama özümüz özümüze Türk demiyor. Sen benden haber alsan, Abbasar alsan milliyetin nedir? Ben diyeceğim Gürcistanlıyım, Azerbaycanlıyım. Adam hem Gürcistanlı hem Azerbaycanlı olur mu? Ben Gürcistanlı Türk'üm de. Yani dediğim oldu ki medyanın çok büyük gücü var. Teessüf ki o gücden biz layıkınca istifade edemeyiz. Yani Gürcistanlı Türklerin, Dağıstanlı Türklerin, Ermenistan sözü da resmiler. Ne olur her resmiler çıktı. Türklerin Azerbaycanlı adlanmasının bir siyasi kusuru da var. Gürcistanlı Azerbaycanlı, öyle söyleyebilir. Yani eğer bir Gürcistanlı Türkünden soruşursan ki, Borçalı Türkünden sen kimsen, deyir mən Azerbaycanlıyam. Ha, evet. Çık git Bakı'da Azerbaycan'a çıkıyor. Hayır sağ ol, Gürcü'ye de o lazımdır. Hayır sağ ol, başlasan bunun arkasında böyle şeyler var. Evet. Necə ki vaxtıyla İravanda yaşayanlara deyirdiler ki, kardeş Azerbaycan için çık git Azerbaycan'a, burada ne işin var? Evet. Halbuki o torpaqla tarix boyu. Evet, tarix boyu onu beyaz dedim, İravan'ın 30. illerde 74, %74 faiz ehalisi Azerbaycan Türk olup. Sen Abbas Bey, bazen bizim soydaşlarımız adı bir hakikati, yani
görməzdən gəlirlər. O həqiqətin gücünə sanki quşquyla yanaşırlar. Bu nə demək istəyirəm? Sözün tutumu, sözün anlamı. Adıca bir söz, onu elə işlədərsən ki, o söz xalqın başına bələlər açar. Amma o sözü elə işlədərsən ki, xalqın başında üfüqlər açar. Bu mənada uzağa getməkdə İran sözü, adıca bir dənə kəlmədir də. Bak bunu farslar fırlatdı, getirdiler ülkenin adını elədilər, indi də dövlət adı eləyiblər. İran sözü geldi, araca kadar çıxdı. Bəli. Araca kadar heç vaxt İran olmayıb, bak İran bir bölge. Bəli. Yani fikir verirsen, biz de məcbur oluruq arada İran verin, çünkü artık rəsmiləşirdi. Veyahut Ermənistan sözü. Tarixdə Ermənistan adı dövlət, ülkə, zat, Zalatlar belə söhbət Yani 20. ildəki o erməni zadını yaratdılar, Respublikasını, adını da qoydular Ermənistan, Armeniya. Və bu işlənə-işlənə girdi xalqların dilinə, ədəbiyyata, qəzetə, jurnala, mediyaya, tarixə. İndi hamı Ermənistan işlədir. Axı, bu, biz də məcburuq bugün işlədik. Üzüm bəy, üzr istəyirəm. Dünənəcən mən aspiranturanın Şıxəli müəllimin rəhmətliyin göndərməsiylə Ukraynada olmuş. Dünənəcən Ukraynalılar, Ruslar, Slavlar bizə Gürcü erməni deyirdi. Mən heç indi Allaha şükür başqa cürdür. Mən Kiyevin küçələrindən gedirdim. Hardansan Rusça soruşurdu. Deyirdim Bakıdan, Azərbaycandan. Erməniysən, Gürcüsən deyirdim. Mən Azərbaycandanam, Bakıdan. Deyirdim nə olsun, erməniysən, Gürcüsən. Yəni erməni Gürcü bilirlər. İndi Allaha şükür mən gedəndə adımla çağırırlar. Ya ayrı şey. O bilsən nə nəticəsi? Çünki erməninin milli adı var da erməni. Bəli, gücünün milli bəli, adı var. Amma sənin adın gücü, yox. Mən milli adımı qoymurlar işlətmək. Onun nəticəsidir. Ayca o. Gürcü sənə Tatar deyirdi. Tatarı bizə Tatar deyirdilər orada. Tatar deyəndə mən deyirdim mən Tataram. Bizimkilərin acı tuturdu deyirdim. Ay kişi Tatar da tuturdu. Bunun atasına rəhmət ki bizim türlüyümüzü deyil. Bunu qəbul edin. Mən Sovet dövründə bizim yazıcı hörmətli yazıçılarımızdan biri, ad sevməyəcəm, üzr istəyirəm. Abbas, elə ağzını açırsan, Türkiyə deyirsən, Türkiyə deyirsən. Deyirəm, ay sənə qurban olun, müəllim, mən Türkiyə demirəm, Türk deyirəm. Türk millət adı, Türk ayrı şey, Türk ayrı şey. Qarışıq salırdılar. Ben, Türklüyümüzü biz gene Sovet dövründə Puşkin şehir bayramında, mən Komünist Partiyası Mərkəz Komitəsinin şöbə müdüründən mübahisə elədim. Sual verdim ona. Partiyası yazmışam öyə də. Puşkin şehir bayramında, birinci şehir bayramında sual verdim. Dedim komünist Türk ola bilər mi? Nədir Türk komünist ola bilər mi? Dedi ola bilər. Dedim Türk Azərbaycan Nazım Hikmət dedi komünist falan. Dedim Türk Azərbaycan vətəndaşı ola bilər mi? Dedi olar. Deyəndə mən göbut bir söz söyledim. Dedim mən Türkəm, həm də komünistəm, həm də niyə mənim Türklüyümü qadağan eləyibsin? Bana ne desin? Bana ne desin? Onu Stalin qadağan eləyib. Evet. Dedim ki Stalin 70 ildir yoktu, 50 ildir, 60 ildir yoktu da siz icat edin biz Türklüyümüzü deyə. Hələ Puşkin şehir bayramında mən bu adamı bahsedirəm. Abbas, Allah ruhunu şad eləsin. Sən söhbət eləyəndə yadıma düşdü. Xudu Məmmədov. Allah rəhmət eləsin, Allah rəhmət. Deməli, Vəzirov çağırıb bizi bir söhbətə. O söhbətdən çıxdıq, yəni prezident iqamətgahından bulvar yaxında düşdü, orada gəzişirik, oturduq bir çay içirik. Bu birdən fikrə getdi, sonra rəhməti Xəlilə qayıtdı ki, Xəlil, qadan alın, bu Bakıdan ermənilər çıxardanda ikisini üçünü saxlayarsan da, saxlayarsınız. Qayıtdı. Onlar niyə saxlayaq? Onlar niyə saxlayaq? Damazlıq saxlayacaq onları. Hamısını qovacaq. Deyir, yox, qurban olun. Bir ikisinin üçünü saxla. Axı, niyə? Deyir, onlar adımızı düz deyir. Onlar bizə de, Türk deyəndə yax kimi deyir. Allah xudu mənimə rəhmət eləsin. Bilirsən də, Türkiyə niyə getmədi? Dini oturup derdik yol açılıp gediğinden derdik giderim birden hoşuma gelmeyeceği
İçimde bir müezzem Türkiye kurmuşam. Böyle bir Türkiye var içimde. Senin birden ne sorar istemrem gelem görem. İçimde yaşadıram Türkiye'nin ben. O ne mene ne de İlçibey'e destememişti ama rahmetli İlçibey de ben de hemşe onu özümüze müellim sağırdı. Çünkü o yani bir etalon idi. Azerbaycan Türkünün ziyalısının etalonu idi. Düzdü, düzdü, düzdü. Çok Allah ruhunu şad eylesin. Allah rahmet eylesin, ruhu şad. Akademik adam idi ama o kadar milliydi. Özü de bu edebiyatçı, tarihçi değildi. Bu kristallografiydi, özü de çok meşhur alimiydi. Mellim, Men Uldu jurnalında var, bir makalede verdim onu. Bir Yasif Nesirli, KGB'nin arşivinden çıkarmıştı, onu bana verdi, ben çap eledim. 30 neçen cildi ya 20 neçen cil Moskva'dan Azerbaycan'daki Rus katibe mektup gelir. Ki el ile ile tarihin üstünde akademiyanın, edebiyatın üstünde, dilin üstünde, şerkşunasının üstünde Türk kökenli Azerbaycanlılar işlemez. Ona göre de buraya doldururlar başka milletleri. Ve en maraklısı oldu bugün de o devam ediyor. Ve Sumbatyan, Sumbatyan familyasından evimizi yıkırdı. Bir defa Tiflis'te Abbas bir dakika özür istedim. Buyur, buyur. Unutma. Buyur, buyur. Bu çok ciddi məqamdır ve benim en yaralı yerimdir. O KKB'den çıkan o senedi dərc elədiniz yoksa... Elədi, elədi deyirəm. Sen evde arxivinde yoktu. Yok, jurnalda oldu, jurnalında var, gerek aktaram. Onu senele kadınam, onu aktar. Taparam, taparam. Çünkü o bugün de aktualdır. Taparam, taparam. Bak dilimizi bugünə qoyan ki, dilimiz niyə belə bərbat aldadı, ədəbiyyatımızı bugünə qoyan, şəhşunaslıq elimizi, tarix elimiz niyə bugündədir. Bir aktarıb taparam, aktarıb taparam. Akademisyen Sovyet döneminde bu Gürcistan'a gidip bir grup Azerbaycanlı ziyalıları karşılıklı gidiş geliş var idi. Ben de o ziyalıların içindeyim. Kürün üstünde durmuşum Metek Kalası'nın kavağında. Gürcü kızı bize izah edilir ki bu Reka Kura Rusan değil. Turetskaya Slova Aznaçayet Mutnaya Vada. Türkiye sözüdür. Ve bulanlık su demektir. Ben de kıza dedim ki, Devoçka, это не турецкое слово, türkское слово, Türk sözü. Bir, ikinci, немутная вода, буйная вода. Coşkun kür demekten de... Delsov. El, Delsov. Bu, Sumbatzade elini çiğnime koydu. Daragoy Abbas, ni ты не прав, ни она не права. Sen de düzlüysen, o da düzlüy. Kür çayının adı, büyük... İran Şahı Hosrov Kirin adındandı. Kirin adından deli oldum da böyle hirsli hirsli baktım. Dedim ki, örmetli profesör, Kür çayı burada var olanda, akanda Hosrov Kir dünyada yok. Yok idi. Yok idi. O beledi, beledi, beledi. Kürcüler de geldi, beni tebrik eledi. Sen alsan bu tesavvür eder. Ha, bir söz dedim, Kürcülerin o hoşuna geldi. Dedim, ben bilmirəm, sen bizim tarihimizi, Gürcülerin kahramanlık tarihini ve bizim Azerbaycan Türklerinin kahramanlığı da niye bizim düşmanlarımızla bağlıysan? Kosrov, Kirin'e falan. Gürcüler beni kucakladı, tebrik ederek çok düzdeyirsen. Her şeyi Fars'a edilirdi, Fars'a bağlıydı. Şimdi bizim... Baki sözünüzü istedim. Ben bugün de şüpheliyim, hele de indi sen dilçisten sonra gelecekte meşhur olsan. Belki Küba, belki Arap'a kadar burada adam yaşamırdı. Arap'a kadar bu şehir yok idi. Yeni Eradan evvel bu şehrin kökü olup falan olup. Belki Küba, Küba Arap söz. Yo, Aşır Beyli, rahmetlik. Sar Aşır Beyli. Bakı hakkında güzel bir tarih kitap yazıp, özellikle Bakı sözünü düz izah edip ki burada o Baga, Bakı, tayfaları yaşıyorlar, qədim Türk tayfaları. O tayfaların adındandır. Tarixi mənbələr var. Türkiye'de özür istedim. Türkiye'de mənim bir davamlı olurdu. Sen de. İndi mən Türkiye'de klasik Türk şairlerinden birinin adı Baki'dir. İndi Türkler Baki'ye ne deyir? Baku. Baku. Rus'tan Türkler Baku. Diğeri Baki'si Baki'dir de bu. Hemen şey. Ümumiyyətlə, Türkiye'de bu ben öz dilçilerine de demişim. O üleştirme orada bir hastalıktı. Mesela için
Sumer'di, illə Sümer. Sümer, hə. Nə bilim, bütün onları, onları üləşdirirlər, dua incəldirlər dili. Amma səndə dilin, o sözün kökənini itirirlər, sözün mənşəyini itirirlər. Özdə ən çox türk sözləri bu dəyişikliyə rast gəlir. Abbas bəy, söhbətimizin sonunda bu dil məsələsinə qayıdarıq. Biraz da bu media ilə bitirək deyil, mən də bir iki kəlmə demək istəyirəm. Buyur, buyur, buyur. Yəni sizin dövrdə əlbəttə medianın böyük senzurası var idi qabağında, amma ona baxmayaraq siz yenə milli məsələləri gündəmə gətirə bilirdiniz, qabarda bilirdiniz. Amma bugün media formal olaraq azaddır bizdə, yəni qanuna görə də. Amma əslində, onu da deyim ki, biraz var azadlıq. Yəni, bugün siyasi partiyalardan daha çox ölkənin siyasi kursunu elə jurnalistlər müəyyənləşdirir. Məqalələr yazırlar, hökuməti tənqid edirlər, müxalifəti tənqid edirlər, təhlil edirlər, yol göstərirlər. Yəni, jurnalist korpusu bugün o əsl mənada dördüncü hakimiyyət kimi artıq formalaşmaqdadır. Bu, zamanın tələbidir. Bir də təkrar edirəm. Konkret bir siyasi partiyadan daha çox, bir də baxsan, bir jurnalist öz qələmi ilə artıq siyasi fikri yönəldə bilir, rəy yaralda bilir. Bu mənada bugünkü medianın gücü daha güclüdür, daha imkanlıdır və çoxlu telekanallar var. Və bu ilə yanaşı, bu son illərdə biz sosial şəbəkə ilə bağlı, deyək ki, o Facebook məsəl üçün çox gözəl çalışır və bizim gənclərimiz orada aktivdirlər. Mən bunu niyə vurguluyuram? Bugün medianın əlində bu güc varkən, bizim Güney Azərbaycanda soydaşlarımızın o problemini gündəmə gətirmirdilər. Nə Quzey Azərbaycanda, nə də Türkiyədə. Və yəqin, sən deyirsən, bir millət, iki devlət, mən deyirəm, yox. Elə, bulan, eyni millətdir. İki dövlətə də ayırmaq lazım deyil. Xalqlar birdir. Qardaş, mən buradan da tənqidi sözümü dedim. Aynist radiosunda da çıxım vardı, orada da dedim. Amma başqaları da dedi, təhqiq göstərdi. Bir həftədən sonra deyək ki, Türkiyə kanallarından biri biraz verdi. Azərbaycanda ATV 5-10 dəqiqə yaxşı veriş verdi. Mən baxırdım, xoşuma gəldi. Çox kəskin molla rejiminə qarşı bu Urmi gölünün qurması ilə bağlı çox ciddi sərt mövqeyini bildirdi. Artıq qəzetlərimiz də gedir. Onu da deyim ki, artıq bütün dünya bu problemi gündəmə gətirir. Dünyanın ən məşhur qəzetləri Euronews-də göstərirlər. Deyək ki, Avropada artıq bu söhbətlər müəyyən dairələrdə gəzir, qəzet səhifələrinə çıxır. Amma bizimkilər elə bir yatıblar. Bu medianın bu gücündən istifadə eləmirlər. Və bütün bunlara baxmayaraq, o sosial şəbəkələrdə olan insanlarımız ürək ağrısı ilə mən oxuyuram onları, mənə də göndərilir yazıları. Birinci gündən bu işin arxasındadırlar, dəstəkləyirlər. İmkan daxilində çalışırlar ki... Yox, Azərbaycanda mitingdə oldu, gənclər gəldi, Aqil gəlmişdi, Aqil bəy də, Yüzbəyəm. Bir dəstə gənclərlə Yüzbəyə məzarı üstündə Urmi məsələsini protest etdi filan. Bu, yəni var, cavanlar yaşayırlar. Mətbuatda da gedir, yenə deyirəm, mətbuatın sayı ilə təbliğ arasında təzad var. Deyirsən, çoxdur, düzdür, o çoxluğa görə təbliğat azdır. Yox, çox gec qoşuldular, mən onu tənqid edirəm. Təbii ki, gənclərimiz deyək, səfirliyi qarşısına da getdi, Elçi Bey Nanıt qəbrinin üstündə də bu məsələni qaldırdılar. Mən mediadan danışıram. İndi Allaha şükür da gec də olsa bu məsələyə qoşulublar, biraz da artıq eləməlidirlər dozu. Hətta yəqin ki, bugün imkan olsa Cavad Bəygil o bir Azadlıq radiosunda 250 loqo ilə çəkilən bir video var. Bir gülməcədir. Bəlkə onu da qoydular, ona da baxdım. Əgər icazə versiniz, o zaman elə Urmi gölünə söhbət gedirsə, elə onunla başlayaq.
Onun imkan varsa cavab ver. Bir de elə telefonlarımızı da açıq. Tamam. Bəli, buyurun əziz vətənlər. Azadlıq radiosunun hazırladığı Urumcöl ilə bağlı bir qısa bir filmdir. Bərabər seyredək. Sonra Urumcöl haqqında söhbətlər davam edəcək. Buyurun. Ora haradır? Ağay Əhməd Necat, dəryayı Urmidir. Ay gədə, bəs su yoxdur? Ağay Əhməd Necat, bə Urmidir də, bə suyu quruyub da. Çay gətir, xahiş mi könəm? Ağay Əhməd Necat, Urmi olsun, yoxsa Mazandara? Urmi olsun. Agədə, bəs su yoxdur? Ağay Əhməd Necat, bə Urmidir də, suyu quruyub da. Bəli, mən Sayın Firidun bəy, onu da əlavə edim ki, Əhməd Necat bu günləri Ərdəbil şəhərində, Ərdəbilə səfər edib və o şəhərdə bir çoxlu yalan, yəni vədə-vəyitlər həməşə olduğu kimi. Mən şəkillərə baxdım, yəni o qədər də adamlar, insanlar yəni onun bədrəqəsində getməmişdi. Amma bəllidir ki, gedənlərin əksəriyyəti bu kənd təsərrüfatı işləri ilə məşğul olan. Bunu da bilirsiniz də, mənası odur ki, onlar həməşə, hər zaman İranda dövlətdən şikayətçi olarlar. Yəni, bu əkinçilər, bu yer alma filan, kartoflar, əkillər, ayrı-ayrı yəni, sahələrdə fəaliyyət göstərirlər. Bunlar həmişə İranda, bunların əllərində bir məktub olar. Hələ o zaman, elə şah zamanla, şah özü də gələrdi ora-bura, Muğanazada, bir dəfə də Muğana yəni, səfər elədi. Hər yerə yanı gedərdilər, bu kənd təsərrüfatı ilə məşğul olanların hərəsinin əlində bir qələm, bir kağız, yanlarında özləri də bacarmır oğlanların zadın gətirirlər, yazdırırlar, qaça-qaç düşür ki, məktubları versinlər ora-bura. Yəni, onu demək istəyirəm ki, o şəkillər qoyublar, o şəkillərdən də bəlli idi ki, ayaqlarındakı, o çəkmələrindəki palçıq filan, o palçıqla gəliblər orada, hərəsinin əlində bir məktub. Gəliblər Əhməd Nicadla söhbətə və məktublarının bir iddəsi verə bilib, bir çoxları verə bilməyib, dava, dalaş filan, amma Urmi gölünə gəlib söhbət çıxıb. İki dənə də bizim yəni Azərbaycan türkçəsində sözlər də işlədib, çünki Ərdəbildə bir zaman fərmandarı olub, ona görə bizim dildə öyrənib, yəni sınıq salxaq da olsa bilir, danışa bilir, öyrənib. Ara sıra da Təbrizə, Urmiyə, ora-bura səfər eləyəndə bizim dildə də danışır ki, millətin yəni rəyini ala bilsin də. Bilirsiniz, yəni bu o Ərdəbil yəni cəmaatı özəlliklə onun bədrəqəsinə gedən, yəni o Sipahişdən stadioma gedənlər, bunlar çox sadə, yəni işlə fəhlələrdir. Yəni sinfi o təbəqəni biz zad eləsək, əsas o işçilərdir, fəhlələrdir. Bunlar da təbii ki, yəni Ərdəbilin ziyalıları, gəncləri, bilim adamları falan ora getməyib. Və bu da onlardan yəni su istifadə edərək başlayıb Urmi gölündən söhbət salıb və deyib ki, sadəcə biz, mən Allahdan dua edəcəm və Allahdan istəyəcəm ki, Azərbaycana bollu yağış göndərsin, xüsusən də Urmiyə yağış göndərsin ki, bəlkə Urmi gölü nicat tapa. Yəni, bu adam hər kəsdən çox yaxşı bilir ki, Urmi gölünün qurma səbəbi nədir. O səddlər ki, vurublar və səddlərdə bunlar şərikdilər. Yəni, bir zaman Haşimi Rəfsəncani devrində başlanıb, vurulub, sonra dövlətdən dövlətə keçir, yəni bunların əlində imkanlar var. Hal-hazırda yəni bunun özünün ətrafı üçün oradakı ustandarı, Urmuda ətrafında olan yerlər filanlar, məhsullar yuxulara da yedirdilər. Yəni bu adam bir kəlmə Urmi gölünün səbəblə bu qədər adam miting, bu qədər adam tutdular, adam döyüblər, yaralayıblar filan. Yəni bircə kəlmə işarə eləməyib. Təkcə Allahdan istəyirəm ki, Azərbaycana yağış göndərsin, Urmi gölü nicat tapsın. Yəni bu adamın Azərbaycan xalqı ilə davranışı. Yəni bu adam oturub hesab eləyir. Bu nə hesab eləyir bu milləti? Yəni bu adam, bu millət yəni bu tipli şəxsiyyətlərin qabağında necə dözür, necə davam gətirir? O əgər orada onun o danışdığı yerdə, məkanda, orada əgər
tələbələr olsaydı, bilim adamları olsaydı, Ərdəbilin ziyalıları olsaydı filan, Ərdəbil gələk ot tutub yanardı. Yəni, Ərdəbil gələk ayağa qalxardı. Böyük bir qiyam yani qaldırmalıydılar ki, siz bu milləti nə hesab eləyibsiniz? Mən sadəcə bu Urmu Gölü ilə bağlı giriş üçün Əhməd Nicadın Ərdəbil səfərindən bir tikə, bir çoxlu söhbətlər var. Birini dedim və buyurun, indi Urmu Gölü ilə bağlı əgər sizin söhbətiniz varsa, bərabər, yəni siz də eşidək, həmvətənlərimiz də telefonlar da açıqdır. Əgər telefon olsa, mən sizə xəbər eləyəcəm. Yəni Azərbaycan türkcəsində bir şeir oxumağını da eşitmişəm. Ustad Şəhriyərdən oxuyurdu. Əlbəttə bu siyasət adamları bu priyomlardan, üsullardan istifadə edir. Bəli, Təbrizdən o zaman bir telefon alaq sayın. Buyurun. Telefonumuzu açıq qoymuşuq və sizə söz təbii ki veriləcək. Buyurun, Təbrizdən eşidirik. Gəlin. Salam, Cavad bəy. Salam, xoş gördük sizi. Yorulmayasınız, qonaqlarınızı salam edirəm. Təşəkkürlər, buyurun. Cavad bəy, mən bu günləri imzadə YouTube-dədi, mahvarasını seyirc eləyirdim, iskan eləyirdim. Günazın orada təzə ferikansı gəldi. Hələ bilinəm, xəbəriniz var ya, xəbəriniz yox. Xəbərimiz var, bəli. İndi o ferikans... Ələn o cavab verir, ələn ondan mən baxıram. Yəni, qəşətdə də... Bəli, mən dedim, Əhməd bəy bu işlə məşğuldur. Ola bilsin ki, yeni ferikans ala bilir. Ələn, eyləm edin orada, o birisi insanlar da tutsunlar, desinlər. Ələn, burada mən tuturam ki, evhiyyəti yaxdıdır. Özdə tək günazdır. Ferikansı da 11.283. Bəli. Alo. Bəli. 11.283, Simbörüyü də 27.500, FB-si də 2.2-2.3-2-dir. Bəli. Özdə vertikaldır, vertikaldır. Aha, vertikal. Keçənindəki deyəsən horizontalda biz yayın edirik. Horizontalda, amma vertikaldır. Mən sözümünə bunu getirəm bir özdə. Çox təşəkkür. Yəni, keyfiyyət təsvirisi necədir? Ələn qəşət, deyirəm ki, ələn elə qabaq işləsindir, eyni qabaq işləsindir. Yəni, siz hal-hazırda 11.286. Yox, 11.286. Bəli də, 11.286. Yəni, siz o ferikansdan, bəli. 283 bağışlıdır, 283. Aha, 283. 283, bəli, bəli. 27.500 vertikaldır. Çox sağ olun, çox təşəkkürlər. Biz çalışarıq, indi birazdan əgər hazır olsa, ekrana da qoyarıq. Təşəkkür eləyirik bu məlumat üçün. Baş edirəm. Sağ olun. Xudafiz. Bəli, o zaman biz soydaşlarımız yoxlasınlar ki, hər yerdə, bütün məntəqələrdə əgər 11.283 ilə, yəni bu ferikansda alınırsa, biz məmnuniyyətlə, yəni onun reklamını birazdan elərik ki, çünki ola bilsin ki, bəzi bölgələrdə bilmir işini, bəzi yerlərdə, hər tutsa elə hər yerdə bu tutmalıdır. Buyurun, Tehrandan eşidirik siz, alo. Salam, Cavad bəy, kefin əhvalın. Salam, çox təşəkkür, buyurun, xoş olun. Arızası deyim, mənəm, kefin yaxşı. Xoş olun sizi. Günəş, silələn üç-dört yerə gəlibdir, yaxşı da tutur, qəşək təsviriz var. Bəli, haradan, siz haradan baxırsınız indi? Mən YouTube-dən də baxıram, Harpet-dən də baxıram. Bir də Arab saytın bir quşəsindən gətmişəm, yaxşı da təsviri var onun. Bəli, sizdə də bu YouTube-satda 11.283 ferikansından baxırsınız? Bəli, o da elə, o ön verdiyiz ferikansa da birin gətdim bu günləri, yap ayna kimin. 6 dənə gətmişəm əllən. Arab saytından da birin gətmişəm. Əlbəttə, Arab saytından ki gətmişəm, o Urupa saytıda daha Arab ona bir pul verir, oradan paxş olur, Arab sayt hesab olunur. Elə onu da Urupadan gətmişəm. Bu da Almanınkindandır. Mərdin eləyə bilər, ələn 6 yerdə tutur. Ələn eləyə bilər, rahatdə tutur. Bir-iki gün qət oldu, mənim varımıdır, xəlxınki qət olmuşdu. Mən onu yenə Arab saytından tuturdum. Bir də biz bu, Firidun bəyə denən ki, elə də bağışla da, elə də məsabə dildə deyirəm, elə bu cür. Bu köhnə tarixləri hələ seylən qoyun qasın, sonra oxuruq. Bu Urmiya gölündən, bizim bu musibətimizdən, o dövlətizə deyil, o qəzetlərizdən, belə şeylərdən yazın axıba biz giriftərək, bizim mədumumuzu tutublar, bizim mədumumuz zindanlardadır. Bəd büyünləri oturmuşuq, hələ köhnə kağızlığa yığırıq bir yerə. O, əlbəttə, o da şəhət da qalsın, nəyədə də var. Vələ, ələn bizə vacib olan büyünləri bu zindanlarda qalanlarımızdır. Bizə ki, orada o
Ermənistan, bunların milletini öldürəndə biz dedik baba, gəlin bizi də aparın öldürdürün. Razıydıq, alan da razıyıq. Alan bizim vəziyyətimiz pisdir. Bunlar o qazetlərinə desin, lağıl ilə qazet özü mühüm mü bir məsələ? Alan Urupada, tamam köşvəzərdə bizim alan məsələmiz vətirək olunur. Televizyonlarda, qazetlərdə, tarixlarda, okuyəndələr, suxanqular, danışməndilər, tamam bu məsələni mətirək edirlər. Hala işim yok, fantinizmidir. O meselesi bize yemeyiz aslında. Ama yine değiller de lağır. Ne? Bu radikalizme de bağlısı olsa, lağır bir lakara bizim de bu meselemizden matrağı ile Firuz'un medebiyatlarına dikkat edersin bu meseleye behtertel keyfiyyatı. Yaxtı keyfiyyatıyla bir matrağı ile devlet onu yazdığında, devletin gazetlerinde. Akşamınız xeyir olsun, kulağı sağ olun, teşekkürler. Köhne tariximizi bilsək, bilmək. Eğer bunu yaxşı bilsək, çox vacibdir. Ona göre bugünkü baş verenlerin de qədrini bilərik biz. Köhnə tarixi bilmək her şeyden önemlidir bunu. Heç vaxt unutmayın. Buyurun, Sayın Firidun Bey. O zaman bilmirəm, telefon kaldım. Cavad Bey, soğudaşımız iraddır, haqlı iraddır. Yəni, haqlı sözə nə deyəsəm? Yəni, bəzən, fikir verirsiniz, mən bu son verilişlərimdə elə o tarixi məsələləri hələ də qoyuram, biraz qıraqda qalır. Məsəl üçün, bugün Babəklə bağlı söhbət eləməli idim, saxladım soruya. Babəklə bağlı təzə kitab çıxıbdı, yazarı gəlçdi, onu dəvət eləmək istəyirdim. Amma soğudaşımız düzdür. Yəni, bugün gündəmdə olan məsələlər var. Hərəmiz əlimizdən gələni eləməliyik. Amma, qardaşım, bir şey bilin. O telefon açan Tehran'dan telefon açan kardeşime deyirəm. Biz ürəyi yana yana, bizim ürəyimiz sizden az yanmır. Ürəyi yana yana bunu deyirik. Mən keçən verilişlərimdə də üzümü buradan tutdum. Bax, hökumət televiziyalarında, Türkiyə televiziyalarında buradan hətta mən özümə yaraşmayan yaman da dedim. Çünki bu bir milli məsələdir. Amma axı mən hökumət adamı deyiləm. Mən kətdə yaşayan bir ziyalıyam. İndi imkan var, gəlib burada həftədə bir dəfə deyək ki, sizlə görüşə bilirəm, bir sözüm deyirəm. Bəyəm hökumət məni eşidir. Bax, indi sabah ya bir gün ANS telekanalına baxın, orada hökuməti yıxıb sürmüşəm ki, bizim təhsilimizi nə günə salıblar. İndi onu kəsib yarı-yarı verəcəklər deyə yox. Yəni, hökumət mənə eşitmir axı, çünki mən müxalifət mövqeli ziyalıyam. Mən həmişə özdə hakimiyyətdə kim olmağından asılı olmayaraq, həmişə hakimiyyətdə olanların elədiyi qüsurları, xalqın ziyanlı olan işlərini həmişə tənqid eləmişəm və bu Urmu gölü ilə bağlı bunların belə gec qalmağını da tənqid eləmişəm. Elə buradan da eləmişəm. İmkanım olub Azadlıq Radiosunda çıxışımda eləmişəm. İntervülərimdə eləmişəm. Siz də Allah şahidisiniz ki, mən hələ keçən həftə yox, ondan qabaqki həftə bu Günas TV-dən möhkəm müraciət elədim. Həm Türkiyə telekanallarına, həm də buradakilərə. Yəni, bizim bir aydın olaraq, ziyalı olaraq gücümüz buna çatır. Fırdın bəy, siz eləyirsiniz. Siz eləyirsiniz. O Tehranlı qardaşımıza mən çox sağ ol deyirəm. O əsasən mətbuatı qeyd edir. Siz eləyirsiniz, siz deyirsiniz. Mətbuatın gəlmən deyir ki, mətbuatda çox deyilsin. Mətbuat, mən həmişə güneyli qardaşlarımızın atasına rəhmət deyirəm. Niyə? Dillərində məktəb yoxdur. Ali məktəb, institut, universitet yoxdur. Amma bugün də ana dillərində tərtəmiz danışırlar. Buna görə mən onların həmişə atasına rəhmət deyirəm. Yaxşı. İranda erməni dilində məktəb var. Erməni dilində fakültə var, amma türk dilində yoxdur. Bu mənada o qardaşımız sizi günahlandırmır. Sizi, mətbuatı günahlandırır. Mətbuat bunu çox yazmalıdır. Mətbuat çox verməlidir, geniş verməlidir. O qardaşımız o mənada onu deyir. Siz həmişə deyibsiniz, bugün də deyirsiniz, sabah da deyəcəksiniz. O mənada siz haqlısınız. Amma o qardaşımız da burada haqlıdır ki, mətbuatımız verməlidir. Gündəlikdən düşməməlidir bu. Özə belə geniş hərfən izahatı verilməlidir. Necə qurudulub, necə qurudulub, necə düzələ bilər bunları mətbuat verməlidir. Abbas bəy, indi o söhbətə qayıdarıq. Yəni,
Mən heç vaxt tənqiddən qaçmamışam. Özü də haqlı tənqid olanda qəbul edirəm. Və elə bu yurttaşımıza cavab verəndə də dedim haqlıdır. Yəni mən də imkan daxilində deyək ki, bir bu işdə bir 5 iş görə bilərdimsə, imkanım ona var idisə, əgər üçünü görmüşəm, ikisi qalıbsa, əlbəttə mən də tənqid olunmalıyam. Çünki bu bizim ümummilli məsələmizdir və sən deyən kimi bu televiziyaların, medianın günahıdır. İndi yavaş-yavaş onları yəni yoluna salmışıq. Mənə elə gəlir ki, Güneydə bu hərəkət gücləndikcə, buradakı artıq dünyanın diqqəti bura cəlb olunur və bunların da yazıları, təpkiləri əlbəttə ki, çoxalacaqdır. Abbas bəy, indi Urmu məsələsinə qayıdaq. Yadındadır da Aral gölü necə qurudu? Bəli. Yəni 90-cı illərdə artıq rəhmətli Fərman Kərimzadə gedib, vaxt gəlib mənə danışırdı, adam yazı ağlayaqlaya danışır. Deməli, bu Ara gölünə axan iki böyük çay ki yoxdur, Sırdəriyənin Amudəriyə. Bu sovetlər gələndən sonra pambıq tarlaları canı saldılar, oradan kanallar ayırdılar ki, onları suvasınlar, o su gedib çatmadı arala. Bir də baxdılar ki, artıq bu gölün yarısı quruyub. Və o quruyandan sonra nə qədər xəstəliklər zat yayıldı. İndi eyni oyunu Urmu gölü üzərində oynayırlar. Və cəmaatı da, bəyək cəmaat bəy deyən kimi, başın altını yastıq qoyurlar ki, dua eləcək, yağış yağacaq. Yağış yağacaq. Qardaş, yağış onsuz da yağacaq da, payız gəlir. La belə hər gün də yağış yağa bilər, amma yağış o gölü doldura bilməz axı. Göldə deməli, uzmanların hesablamalarına görə uzağı 2 ilə tamam quruyacaq. İndi yarısından çox artıq quruyub. Və artıq dünyanın nadir quşları ki, ora gəlirdilər. Deyək ki, o sahədə artıq böyük zərərlər var. İndi o qədər düz orada onun yerində qalsa, o düz ətraf bölgələri düz dumanına çevirib, bütün əkin, biçin, tarla, bağ, bostan və insanların sağlamlığına nə zərbələr vuracaq, bunu hələ qoyuram qırağa. Deməli, bu rejimin ümid elədiyi nədir, gör qurusun, onun ətrafında bir 15 milyona yaxın soydaşımızı oradan deportasiya eləsinlər. Oradan indi hara köçürdəcəklər, Allah bilir. Mən bu deportasiyaya niyə gəldim? Çünki biz bunu yaşamışıq. Biraz onun acılarını biz güneyli soydaşlarımıza çatdıraq ki, bax, biz bunu yaşamışıq. Buna imkan vermək olmaz. Deməli, indi o Ermənistan deyilən ərazidə ki, qədim bizim ata-baba yurdumuzdur, son bir əsrdə orada tamam təmizləndilər. Yəni o İrəvan xanlığı ərazisində də bir dənə də türk qalmayıb. Hamısını oradan təmizlədilər. O 100 il ərzində o cəmaatı oradan köçürdülər. Nə baş verdi? Dağ rayonlarından, dağ kəhətlərindən gətirib, Sabirabadda, Muğanda, Araz, Kürşahın qırağına yerləşdirdilər. Hər gün 4-5 dəfə üzünü gedib o bulaqda yuyan insanlar, o bulağın sərin saf suyundan içən insanlar gəlib bu kanalların bulanıq suyunu başladılar içməyə və böyük xəstəliklər başladı. Deməli, o köçənlərin xeyli səsi qırıldı, təsəvvür edirsiniz. Halbuki o vaxt SSR-i dönəmi idi də, Ermənistan da SSR-də idi, Azərbaycan da, yəni eyni dövlətin müxtəlif bölgələridir. Buradan bura köçürdüm. Amma o köçürmənin nəticəsi nə qədər xəstəliklər, insanlar və mənəviyyatca insanlar öldü. O yaşlı insanlar dözmürlər. Yəni, mənim bu son köçürmələr 88-89 gözümün qabağında olub. Amma o 47-48-53-cü köçürmələri mən xatırlamıram. Çünki mən o vaxt çox uşaq olmuşam. Amma yaşlılar danışırdı ki, o gözəl yurt yuvalarımızı qoyub gəlib. 27-ci ildən başlayaraq biz Ermənistandan çıxdıq. Yəni, xiffətdən deyir ölürdük. Səhər deyir, dururduq, öz dədə yurdumuzda baxırdıq, kənd dağları belə bastı, duman belə, bulaqlar belə. Amma deyir, bu səhra yerdə
Evden bayra çıkırsan özde kamıştan deri evdi kimi. Bildim be bu köçmen. Ha, bir dakika özür istedim. Bu Ermenistan'dan köçürülenlerin fazilelerini ben görmüşüm, bilirim. Ama bayağısın söhbətinde böyle bir vurguladın ki, Gürcistan'dan da bu köçürülmeler olup, olubdu, o, o faktardan biraz istedim danışasın. Yo, deyici Gürcistan değil, ben evvelen bu meselelerle keçen əsrim, yani 19. əsrim, ha 20. əsr demirəm, 19. əsrin 90. illərində İngiliz Xarici İşlər Naziri Macar Türkologu Van Beri çağırıb, deyib səni Qafqaza göndərdi. Ged orada deyilən Türkoloji araşdırma apardım, ama G'dən də milletlerin münasibətindən bizə bir rapor yaz. Van Beri 95. ilin yanvarında yazır. Sonra Orta Asya'da getdi o. Evet, buradan gidip Orta Asya'ya kadar da Şimali Kafkaz'a bütün gidip de yazır. Kafkaz'da ve Şimali Kafkaz'da Türk, Müslüman o kadar çoktur ki. Geç tez Türkiye'nin, Osmanlı'nın serhedi Volga çayına, İdil nehrine direnecek. Bunun karşısını almak için Azerbaycan'la Şerq Anadolu arasında, Doğu Anadolu arasında bir Kafkaz'la bir tampon bölge kurmak lazımdır. Bu bölge Ermenistan adıyla kurulabilir. 19. əsrin 90. illərindən bu bölgeni kurmak istediler. Gene əhali o kadar çok idi ki, mümkün olmadı. Bu bölgeni namussuz Qarbaçov kurdu. Bütün Azerbaycanlıları oradan sürgün elədi, Göyçə mahalından, havandan bu bölgeni kurdu. Yani bu türkü sıkıştırma təkcə Rusla bağlı deyil, təkcə İngiliz də o vaxtlar bu zədəlik və Ermənistandan, Ermənistan adlanan Göyçə mahalından da sürgünləməyimizin də səbəbi budur. Səs səbəbi budur ki, Ermənistan yaradıblar. İndi yaradabilmədilər. Ey Sovet dövründə də yaramadı. Gene əhali bizim çoxdur. İndi son 20 ildə yaratdılar. Bu Gürcistan arasından biraz danışaq, Aksaka Türklərindən, sonra Bolnisi'den, ya Borçal'dan olan o deportasyonlar, köçürmeler. Bu zat neydi, Qamsakhurdiyan dövründe Bolnisi'den xeyli adam köçdü. Manisi'den, baş geçsin. Həsəcən baş geçsin. Bilirsən, zadın Ahalçı deyirik, çok garibədir. Deməli, bunlar adgün türklərdir. Axalçıxı, axalçıxı deməkdir, Gürcücə. Biz yeni qala, biz o adı yaşadırıq demənim. Oradan... Ama özür istəyirəm, tarixdə Aksaka gedir onlar. Dədə Aksaka deyirlər, Aksaka deyirlər. Aksakalardır, Aksaka. Yox, Aksaka indi axalçıxı, adgün, axalçıxı. Neyse. Onları sürgün elədilər, yerine ermənilər gətirdilər. Və qəribədir ki, ermənilər bugün de Gürcistanda həmən Mesxet Cavahiddir. Mesxet Məsih türklərinin yurdu deməkdir. Mesxet. Mesxet Cavahidd də Cavah yurdunda erməni avtonomiyası, muxtariyyəti qurmaq istəyirlər. Çox qəribədir ki, Gürcistan prezidenti Saakaşvili Ermənistana gedir, oradan orden alıb qayıdır. Halbuki Ermeni ondan torpaq tələb edirdi. Ermeniye bugün bir nəfər demir ki, Ermeni necə olub ki, sənin Azərbaycanda, Türkiyədə, Gürcüstədə torpaqların qalıb. Bu hardan, bu torpaq hardan sənindir ki, orada qalıb. Özürüzdən bunu, yəni onların iddialarıdır. Ən çox da Qamsakhurdiyanın vaxtında Dumanistan baş keçidindən. Orada da çox qəribədir. Yırğancaq kəndi var. O kəndin ərazisinə mən həmişə sağ ol deyirəm. Nə tərzi kəndin adı? Yırğancaq, Yırğancaq ilə deyirlər, Yırğancaq. Yerli əhali Yırğancaq deyir, Yırğancaq. Amma Yırğancaqdır, nədir Yırğancaq? Anlamını bilmirsən nədir, mənim üçün maraqlıdır. Gərək gedəm, amma bu kənd bugün Ermənisində Şahnazar deyilən erməni kəndi var. O kəndin az qala içindədir. Bu kənddən bir adam çıxmadı. Amma... Deyək ki, saatli var idi. Yani Şahnazar Kalinada da var. Kalinada da, Kalinada. Onu deysem, ben o kentte olmuşam. Deyirəm de Şahnazar. Orada Mövrütgil'in kendine geçmişim. Cücə kendi, Söğük, Bulaq, hamısı. O Yırğancaq kendinin Şahnazar'ın çok yakınındadır. Yani Ermənistan'ın az qala içine girirdi. Ama çıkmadı bir nefer oradan, Dumanistan.
Ama saatli çıktı. Saatli ise çıkardan yok idi. Kamçakur da öyle Gürcüleri doldurmaya başladı. Gürcüler adıyla bugün Gürcistan'da, bunu da kusur edelim herhalde. Bizim Gürcülerle aramızı vuran, bize Gürcüleri düşman elemeye çalışan Gürcüleşmiş Ermenilerdi. Gürcülerin büyük ismi bugün Gürcüleşmiş Ermen. Kurgenyan olup Kurgenizi, Sakyan olup Sakaşvili, Nevrinle. Bunlar hamısı Ermenidiler, İndolular oradaki Azerbaycanlıları çıkartmak istediler. Benim kendim mesela Kepenaycı, Allah var eylesin, 10 bin ahalisi var bugün. Kadir Kaçakaş'tan sonra. Marneoğlu'da olmuşam Kepenaycı'da, evet. Fahralı'da Kepenaycı. Evet, Fahralı yaşasın. Yan arıklı kentler kalır. Ama gene derim oraya Gürcüler doldurmaz ile Gürcü de yoktu. Olmayan ne der doldursunlar oraya. Gene derim ki Gürcülerin de çoğu Gürcüleşmiş Ermenilerdi. Bunu bilmeye lazımdı ve hemen köç meselesinde, Azerbaycan Türklerinde oradan çıkartmaya onlar meyledi, onlar çalışırlar. O Ermenilerin yani o cür cilt değişmesi tarih boyu olubdu. Yani başka milletin soyadını götürür, adını değişir. Hatta bazıları dinini de değişir. Mesela için Doğu Anadolu'daki birçok Ermeniler vaktiyle Kürtleştiler. İslam'ı kabul edip Kürt oldular. Ben de böyle PKK'nın içinde esas zatlar hemendir. Ermeni kökenli Ermeni Kürtlerdir. Ermeni de, bəli, bəli. Ermeniler de, elə Kürt yok. Orada İngiliz de var, Rus da var, PKK'nın içinde çoktu. İndi bayağı gene deyirəm, özür istəyirəm gene. İsmet İnönü Atatürk Konstitusiyasına madde əlavə edib. Sonradan. Türkiye Cumhuriyeti vətəndaşı olan ve Türkiye'de yaşayan bütün insanlar Türktür. Bu mənada orada yaşayan Ermeni de Türk. Hemen Ermeniler İstanbul'da da Türk adı kabul edib, adı da Türk adıdır, soy adı da. Vəzifiyə gəlinəcən Türk'tü, vəzifiyə gələndə dönüb Ermeni və bütün başına bəlalar. Bu gənədir. Abbas Bey, mən bir iki dəfə o məsələni burada izah eləmişəm. Amma bu ciddi olduğu üçün bir də təkrar eləyim. Yəni soydaşlarımız bunu bilməlidirlər. Türkiyədə işlənən Türk kəlməsi ilə bizdə Azərbaycanda işlənən Türk kəlməsi arasında fərq var. Yəni bizdə millət adı kimi işlənir Türk. Buna evet. Etnonim deyirlər. Yəni sən Türksən, mən Türkəm. O birisi deyək ki, Kürtdür, o birisi Rusdur. Üzr istəyirəm. Bu mənada işlənir bizdə. Xalqın adı kimi. Etnonim. Amma Türkiyədə Sovet adam kim? Bizə deyirlər nə millət olursan ol, Sovet adamsan. Türkiye'de de bir ne millet olursa o Türk'se. Evet. Onun elmi adı süper etnonim. Çünkü burada etnosu bildirir. Orada süper etnosu bildirir. O Sovet halkı kimi. Kimi? Ay, ay, sağ ol. Bu mənada orada deyək ki, Anadolu'da Türk deyəndə bugün bizdə nə tərz Azərbaycanlı sözü yoxdur. Bəli, elədir, elədir. Güya hamını əhatə edir, amma əslində ancaq bizə əhatə edir. Gürcün bəy, üzrəyirsən. Mübahisəli məsələlər çoxdur. Mən istəmirəm bu tərəfdə. Türkiyə biricik ölkədir ki, bizə Azəri deyil. Kırzoğlu da, Fəxrəddin Kırzoğlu yazır ki, Azərilər Azərbaycan türklərinə heç bir əlaqəsi olmayan fars dilli az sayılı bir tayfadır. Bunu Fəxrəddin Kırzoğlu məndə kitab var. Orada yazdım. Türkiye yegane ülke. Biraz farklıdır burada. Yok, ben gene Azeri ol, Azer desin, Azer. Ya, sağ ol. Ama Azeri, Azeri olmaz. Azeri var, tayfa var Azeri. Yani Türkiye'de budur. Türkiye, ben Türkiye'de defalarla dedim, dedim kardeş, ben Türk olanda sen Osmanlıydın. Neydi başlık zaman Azer, Azer dedi. Bu alem karışıktı. O Kəsrəv o vaxt yazmışdı ki, bu Azəri tayfası var, nə bilim, İranı dildə danışır eləyir. Kırzoğlu da yazdı o. Hə, o da ondan götürüb də. Kırzoğlu o sahənin mütəxəssisidir. Kırzoğlu çoxdan bilir. Yox, bu Kəsrəvi laf şah gələndə yazdı bunu şahdan sonra. Bu böyük bir mövzudur, uzun söhbətdir. Amma mən o yazdığı kəndləri, verdiyi materialları baxdım, Müller də ona istinad edir. Onlar hamısı elmdən kənar, elmdən uzaq, siyasi nədənə çoxuşdurmuş şeydir.
Çünkü Azer sözünün Fars diline, Fars halkına aidiyeti yoktu. Niye? Çünkü Farslar oraya gelmemişten kabak. Azer halkı var orada. Azeri, Azeri deyirəm de. Ben Azeri. Firdin Bey, mümkün olsa Azeri bir kısa bir ara alaq, eğer mümkünse. Aradan sonra Allah, biz Allah, devam edeceğiz. Her söhbətdən sonra, yani Azerbaycan sözünün kökünde diyanan Azer. Bu ilə o sən deyən Azəri qarışdırmayaq. Onlar qarışanda alim qarışır. Deyirəm qarışdırmayaq. Abbas bəy, biz aralıq sonra söhbətimiz davam edir.